Salam dəyərli həmvətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bəxtiyar eləsin. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, deməli, bugünkü canlı yayımız başladı. Çox ola bilər, Zəki bəy və digər bəylərdən qonağımız ola bilər. Bu nə idi bura yazıdı? Rusiyanın Pakistandakı səfiri Albert Xoryevin kortejində polislərin olduğu avtomobil minaya düşüb, polislərin olduğu. Bu barədə TASMA qeyd edir ki, bir polis əməkdaşı ölkə. Dəyərli mənəm, bu şey deyəndə, bu suiqəstlər deyəndə mən demişdim 17 prezidentə, başnazirə suiqəst olacaq. Əlisən vətənlərim, bu görürsünüz. Dünən də bir suiqəst oldu da, Paşinyandan başqa kiməsə də suiqəst olduğu yazıb. Hə, kim idi ayalar, kim paylaşmışdı? Bu bir dənə baxın, bu bəy paylaşmışdı. Nə idi? Amerikadan paylaşmışdı. Bircə dəqiqə. Dostlar, bəyənin yayımı paylaşın, bəyənin paylaşın. Bir başqa bəylər də gələcək. Şeyə də toxunacağam biraz. Adını siz deyin. Əzizim vətənlərim. Amerikadakı qardaş paylaşmışdı. İndi bilmirəm nə deyəcəm. Bir nəfər prezidentə də suiqəstdən paylaşmışdı. Uzun sözün qısası, suiqəstlər olur, amma hələ çox prezidentə ölümlə nəticələnən suiqəstlər olmalıdır. Onu gözləyirik biz, dəyərli həmvətənlərim. Elə bir gün nərdəyisə elə bir həftə deyəkdir. Bir həftə olmur ki, hansısa bir prezidentə, baş nazirə, ölkə əhəmiyyətli böyük şəxsiyyətə suiqəst girişimində bulunmasın. Dünən Paşinyan bir günlərində prezident var idi. Hər hansı biridir, bilmirəm, bəy paylaşıb, qoyub, onu tapa da bilərəm zaten, o qədər vaxt itirmək istəmirəm. Əziz həmvətənlərim, yayımı bəyənin, paylaşın. İndi bizim dəyərli Murad Quliyev paylaşmışdı da. Yayımı bəyənin, paylaşın, auditoriyamızı genişləndirin. Qoy görək, Murad Quliyev paylaşmışdı, səhv eləmirəmsə. Bir dəqiqə edəcəm, fenomanı görək, hansı. Tapa bilsəm, deyərəm. Hə, bu arada Əli Kərimlinin düşmənləri çoxalıbdır. Ha, dəhşətli dərəcdə Əli Kərimlinin düşmənləri çoxalıbdır. Əli Kərimlinin sevənləri də çoxalıb. Bu necə bir haldır? Bundan necə danışa bilərik? Biz çox danışacaq, deyəsən, Əli Kərimlindən. Əli Kərimlinin dostları da çoxalıbdır və düşmənləri də çoxalıbdır. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. Uzun sözün qısası, Əli bəy barədə danışaraq Zəki bəy gələndə belə söhbətlər eləyərik. Asif Yusifli xalq cəbhəsindən istifa verdi. Normal qarşılayıram, 3000 adam istifa verib, 3 nəfər istifa verib, 3000 adam xalq cəbhəsinə gəlibdi. Bu normal bir haldır. Burada hakimiyyətin izləri də ola bilər, əlizə. Amma bütün hallarda mən Asif Yusiflinin şərəfsiz olduğuna inanmıram. Asif Yusifli inanmıram ki, Qurgenin yanında, Osman qızın yanında yer alacaq. Asif Yusifli həmi deyə səhv eləmirəcə Qarabağ qazisidir. Həmi 17 yaşından xalq cəbhəsinin sıralarındadır. Yəni, Asif Yusifli barədə sadəcə adamın indi nəysə onu da örgələrəm. Maraqlı deyil o qədər mənim üçün. Bu aralarda xalq cəbhəsinə hücumlar çox dəhşətli hücumlar çoxalıbdı. Elə mənim özümə də hücumlar çoxalıbdı və dəyərli vətənim Əli Kərimlinin dəstəkləyənlər də çoxalıb. Onu deyim sizə, Əli Kərimliyinin düşmənləri və dostları çoxalıbdı. Yenə deyirəm, hökumətin vaxtı gələndə, hökumətin devrilmə zamanı gəldikcə daha çox yay kimi gərilir. Təsəvvür edin ki, artıq mən istədim başlığı ilə qoyan Paşayevlər artıq satıb qaçır. Bəli, Paşayevlər bütün otellərini, nəyləri varsa satıb qaçmağa çalışırlar. Bir çox məmur qohumları, məmur yaxınları da mən məlumatım var. Ölkəni tərk ediblər, qaçırlar, qaçmaqda davam edirlər. Bir Paşayevlər qalmışdı, ölkədən qaçmamışa deyil. Bəylər Əyubov qaçıb, ha, biləsiniz. Bəylər Əyubov, siz elə bilirsiniz, Vasif Talıbov, İlham Əliyev vurdu eləmi? Yox, yox. Dəyərli vətənlərim, 50-150 milyard arası pul. Bəylər Əyubov, Vasif Talıbov. Bu klanın 50-150 min dollarını fırlatmağa gedirdi.
Heydərçilərin Vasif Talıbovu elə aralayıblar. Yəni biləsiniz ki, Bəylər Əyyubov ümumiyyətlə çox şeyin ölkədən çıxartdı. Bir qalmışdı ölkədən çıxartmayan əmlakını Paşayevlər qalmışdı. Artıq siqnal verildi. Paşayevlər bütün otellərin hər şeyini satıb qaçırlar. Dəyərli vətənlərim, mən məlumat aldım, sadəcə dəqiqləşdirirəm. O Emin Ağalarov var ha, o tikir, o gəmi formasından həm yarmada qurur, o nələrs eləyir. Onun artıq Ərəb şeyxləri var o Səudiyyə Ərəbistanında. Çox böyük varlı, zəngin şeyxlər artıq onu alıb, elə bil ki, hazır olan kimi onlar ərəblər gəlib oturacaq orada. Yəni kimlər üçünsə tikirlər. Kimlər üçünsə o Bakı kəndlərində, o dənizin qırağında əxlaqsızlıq yuvası tikirlər. Nə var ki, dövlətin puludur, bir, Rusiyadan çıxarılan puldur, iki, yəni faizsiz, maizsiz, haram pullardır da, qoyurlar. Üstəlik də əsas məsələsi ondan ibarətdir ki, o boyda ilə, ora qoyulan pul qədər də az qala o torpağın qiyməti var, o yerin qiyməti var. Və dəyərli həmvətənləri milyardlarla pula ərəblərə satacaqlar. Bəlkə də o şey satıblar, sadəcə ərəblər üçün işləyirlər. Hə, Zəki bəy gəldi, dedin Zəki bəy qoşaq. Zəki bəy qoşaq, Zəki bəy, Zəki bəy gəldi. Deməli, dəyərli Zəki bəy də qoşaq efirə. Yox, dondu Zəki bəy, dondu qoşaq. Hə, deməli, dəyərli həmvətənlər, yayba... Bəyənin, paylaşın. Bugün yenə də o Şəbnəm Tovuzlu ilə o vəfadı nədir? Onun davası qızışıbdır. O belə ciddi siyasi xəbərlər paylaşan zaman ona toxunmaq istəmirəm. Zəki bəy efirdə olan zaman mən ona toxuna bilərəm TikTokda, dəyərli vətənlərim. Bu ölkədə gündəmi dəyişmək üçün belə şeylər olur və ən əsası da dəyərli vətənlərim, ölkədə gündəmi dəyişməyi bir kənara qoyun. Ən əsası da bu hər ikisi Daxili İşlər Nazirinin quşu olublar bunlar. Bilirsiniz ki, bizim xalqımızın pulunu yeyənlərlə biz o müvənnilər qalmayacaq, biz onlarla işimizi davam elətdirəcəyik. Deməli dostlar, bəy gəldi. Zəki bəy, salam Zəki bəy, necəsiniz? Aqsaqqal. Əlhamdülillah, sağ ol, Allah razı olsun. Allah bütün Qabil sevənlərin, mücadilə edənlərin, Qabilin komandasını qəlbən, oyunla bərabər mücadilə etməyə hazır olanların başının üstündə Allahın nəzəri olsun. Ruhdan heç kim düşməsin. Çünki biz sizi nümayişə çağırmırıq. Biz sizi həqiqətən bir dəfə bizlə bərabər ayağa qalxaq və vətənimizi bu ən əsas iyrənc mundar düşmənlərin əlindən qutaraq rahat yaşayaq. Moderatorlara təşəkkür edir ki, sağ olsunlar. Allah razı olsun ki, qoymurlar ki, trollar burada istədikləri ilə qələm yazsınlar, nəsə erişiri atsapsınlar. Sağ olsunlar moderatorlara da. Buyur, Qabil, Allah sizə. Zəki bəy, Allah canını sağ eləsin. Yenə bir şey təsərrüfat qurtardı, əməliyyatlar qurtardı. Yəqin ki, Zəki bəy tez-tez görəcəksiniz bizim mavi ekranlarda. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, elə ilk Zəki bəy istəyirdim ki, bu bir iki nəfər xəstələnən adam var, iynə vursun, Zəki bəy yaxşı iynə vura bilir. Bu nə bilim, quraşdırıblar anasını atasını tanımayanlar, anasını trastdan yığanmayanlar, güya parlament hökuməti qururlar. Dəyərli vətən, mən bilirsiniz, Osman qızından zaten bir neçə şey deyəcəyəm, dəyərli soydaşlar. Biləsiniz ki, Osman qızı Əli Əliyevin quşu olubdur. Uzun illər Əli Əliyevdən sevgili olubdur. Osman qızı. Öz də onun dədəsi şəhiddir. Nə şəhiddir, nə şəhiddir. Ən yaramaz adam olub onun dədəsi. O Sevincin dədəsi Osman ən yaramaz, şərəfsiz adam olub. Ayaz Mütəllibov mətbuat katib olub da. Bütün sirrinə bələd olan saray, necə deyərlər, şair olubdur, belə deyək də, jurnalist olubdur. Sadəcə vertolyotu partlatdılar, ölməmişdi, yerində öldürdülər. Ayaz Mütəllibov seks eləyəndə Ayazın kravatını açırdı, bazdı əlini, ayağını, şamını tutan idi də. O şəhid qızı, şəhid haqq qızı. Bu barədə Vidadi İskəndərli çox gözəl danışır. Onun atasının elə iç üzünü açır, özünün də iç üzünü açır. Vidadi İskəndərli yaxşı danışır, yaxşı minir onları Osman qızına. Göt qızı, göt
Təsəvvürlə gör, belli, bütün nəsli kökü vəzifədədir. Qardaşlar, İlham Əliyev Mehribanın ən yaxın adamıdır. Dinədə verir, mən imtina eləmişəm. Nə olsun? Vidad İskəndərli, Qabil, o birisi bloqerlər, hamısı imtina eləyibdir. Atasından, yəni atalarından imtina elətdirlər də valideynlərini. Hamısını çəkiblər, yazıblar, mən balamdan imtina eləyirəm, mən ərimdən imtina eləyirəm, nə bilim, mən... Yaşı, mən də imtina eləmişdim, niyə səngərdə qoymadılar maxiyə 350 manat almağa, ha? O bir şeytandır, oy da, o bir qancıqdır. İnan Allaha, dünyada iki dənə qəhbə varsa, onun biri qurgençi qəhbəsidir, qurgen bir də sevincdir. İnanın ki, o... Onu bilirsən nə, özünü qoyub maska kimi belə, özünü bəziyib, şpaklovq eləyib də oturub orada. Onun kimi qancıq adam var. Ona yaxın gedənlərin, onun efirinə çıxanların hamısı harda dindi? Harda dindi? Qurgenə qoşulanlar, ona qoşulanlar hardadır? Parlament qurular, pox yiyirlər, bəyək baxıram. Əvvəllər Tural Sadıqlı danışanda canlı bə canlı. Heç mənasız söhbət eləyəndə belə ən azı 4000-5000 adam izləyirdi. Eləmi? 4000-5000 adam izləyirdi. Ən azı. Elə deyilmi? 8, 10, 12, 15, 20 min adam izləyirdi canlı. İndi bəyəklər baxıram. Turaldan həm 800 neçə adam izləyir? Minə qədər. Osman qızında minə qədər. Qurbanda da, Qurgendə də 1500, 2000 arası dəyişir belə. O qrəşlər, kime nə inədiniz, hə? Şərəfsizlər, ay namussuzlar, kime nə inədiniz, hə? Bütün xalq iç özünüzü bildi. Daha da o qrəşdiyinizi bütün çılpaqlığı ilə gördü xalq. Yaramaz, yığını yaramaz. Zəki bəy indi bu barədə elə istəyirəm, elə o gün yaxşı çıxış elədi, paylaşamadım. İndi elə özü burada canlı-canlı danışacaq. Ola bilər, mən arada bir TikTok izləyicilərlə başqa mövzuya girərəm, amma bir qulağım Zəki bəydədir. Suallar, qarşılıqlı müzakirələr, telefon zəhlərində mən qəbul edəcəm Zəki bəydən, amma Zəki bəy münaşını qulağındadır, Zəki bəyə eşidən kimi maraqlı bir şey olan kimi sual verəcəm. Zəki bəy, buyurun Zəki bəy, bu nə oyunlardır gəlir bu xalqın başına? Buyurun, hələ bir birinci qurbanla yapışaq. Oldu, oldu, Allah saxlamış, oldu, Allah razı olsun. Həqiqətən də hər dəfə biz bu sözləri deyirik ki, doğrudan da çox iğrənc, çox mındar bir rejimlə üzəyik. Bu rejim hələ nələri planlayır, nələri həyata keçirir. Biz onu artıq demək olar ki, artıq onları bilirik və o barədə deyirik ki, hamımız ayıq olaq və bunun qarşısını ala bilək. Hamımız bir yerdə ala bilək. Yəni, Qabil, Elşad, mən, mücadilə edənlər, xalq səhvəsi, hamımız bir yerdə gərək bir yumruğa vurub bu rejimi məhv etməliyik. Yəni, parlament barəsində mən sənə deyərdim, mən YouTube-da da barədə çıxış elədim, Qabilə də, yəni, TikTok-da da mənim barədə söhbətim var, bir də təkrar eləyəcəm bunu ki, bu əsasən rejimin qurduğu oyundur. Yəni, bunu mən əvvəlcədən sizə deyim, nəyə görə? Çünki sizə mən bəzi statlar gətirəcəm ki, oradan siz nəticə çıxartasınız, yəni, düşünəsiniz, dərindən düşürüb başa düşəsiniz də. Bu xalq parlamenti nəyə qadirdir? Sualı çıxır ortalığa. Yəni, xalq parlamenti. Bunun hansı statusu var, bunun hansı atributu var, bunun mühürü varmı, bunun naziri varmı, bunun seçilmiş deputatları varmı, yoxdur mu? Bu gələcəyin söhbətidir, ona söhbət yox. Amma müqavimət hərəkatını Teymur bəy ki, həyata keçirdi, o Teymur bəyin keçirdiyi müqavimət hərəkatına nə qədər insanlar daxil oldu, mən də oranın üzvü olmuşam vaxtikən, mən çıxdım oradan. Niyə? Çünki mən gördüm də, yəni ki, bu perspektivi olmayan bir müqavimət hərəkatıdır, adlı prosta, burada qrant üçün iş görülür, pul almaq üçün, pul əldə eləmək üçün iş görülür. Nəyə görə? Çünki əgər bir təşkilat yaradılırsa, o bu rejimə, bu Azərbaycan dövlətini zəbd eləmiş rejimə bir müqavimət göstərə bilmirsə, bir sarsıdıcı bir şey həyata keçirdə bilmirsə, onun elə olmamağından daha yaxşıdır. Cəmadı nəyə yığıb ora şey edirsən ki, və bütün orada verilən 65 min adam ki, onun üzvüdür. Amma ki, o 65 min üzvü olan bu müqavimət hərəkatının, yəni ki, bir dənə Səfərsoyu çıxartmağa gücü çatmır. Yəni, özünüz baxın da, müqavimət hərəkatı 65 min üz, amma ki, bir dənə Rıza Səfərsoyu üzə çıxartmağa və yaxud ona bir bulki alıb verməyə, ona bir pul yığıb ailəsinə kömək eləməyə
bunun gücü çatmır. Çünki imkan yoxdur. Yəni Azərbaycanda imkan verməzlər buna da. Və yaxud Allah saxlamış Qənimət bəyin necə deyərək koordinasiya mərkəzi yaradı. Bu hansı sarsıdıcı qüvvəyə malikdir? Bu nə eləyə bilər? Məsələn, dərindən düşürün də. Yəni ki, bu ancaq Avropa parlamentinə məsələn tövsiyə verə bilər. Bütün Avropa dövlətlərində olan miqrasiyonluya yəni tövsiyələr, məktublar verə bilər ki, bəli, həqiqətən zəki kişi siyasətçidir, ya qabil siyasətçi deyil və yaxud da Elşad burada düzmü gəlibmi, düzgünmü mövqeydən gəlibmi, Azərbaycanda o siyasətlə məşğul olubmu, yəni nələr başına gəlibdir və yaxud da qabil və yaxud da zəki kişi, mən misal çəkirəm bunu ya, və yaxud da qeyri başqası məsələn üçün. Bu Azərbaycanda mövqeyim onun necə olubdur, hansı partiyanın üzvü olubdur. Yəni bu tövsiyələri verə bilərdi. Amma həm müqavimət hərəkatı, həm koordinasiya mərkəzi Almaniya dövləti ilə müqavilə bağlaya bilər, İngiltərə ilə, Amerika ilə və yaxud Fransa ilə tanıyıblar mı bunları? Bunlarla strateji müqavilə bağlasın. Nəyə görə, mən burada bir açıqlama verim, nəyə görə Belarusiyanın macir hakimiyyəti ilə Amerika Tixanovska ilə strateji müqavilə bağladı? Nə üçün Lukaşenko ilə bağlamadı? Yəni, bu sual çıxırdı ortalığa da. Burada. Nəyə görə Belarusiyanın macir hakimiyyəti ilə Amerika strateji müqavilə bağladı, amma Lukaşenko ilə bağlanmadı? Nə üçün? Çünki macir hakimiyyətində atribut var, yəni müqavilə bağlama strategiyası var, qanunu var, bəyannaməsi var və o artıq Amerika onu Belarusiya dövlətinin hakimiyyəti kimi qəbul edir onu. Çünki onun üstündə bütün atributlar var. Amma müqavimət hərəkatında, koordinasiya mərkəzində bunlar yoxdur. Bunlar buna malik deyirlər. Ona görə də bunlara o status olmadığına görə heç kim bunlarla müqavilə bağlayan deyil. Nə Amerika, nə Almaniya, nə Fransa, nə İtaliya, tutaq ki, məsələn, Pribaltika, Polşa, Avropada olan dövlətlər, heç biri bunu tanımır. Bu adi bir təşkilatdır. Yəni, yüngül bir təşkilatdır. Başa düşürsünüz mü? Yəni, burada rejimin apardığı oyun var, xalqı bir yerə toplasın, onun tərkib hissəsində olan aktivlər girsinlər bu xalq parlamentin içərisində və onlar onu dənləsinlər yavaş-yavaş. Hamısının adresi, ünvanı, zadı, harda olur, neyinir, hamısını bilsinlər, qutardı, ondan sonra da hamısını ləvq eləsinlər. Bu, manipulasiyonla aparılan oyundur, başa düşmək lazım. Çünki burada bu rejimin apardığı başqa bir oyunda var. O oyun barəsində də mən söhbət edəcəm, sizə açıqlamalar verəcəm. Çünki biz bu parlamenti, biz macir hakimiyyətini biz həyata keçirmək istəyəndə, bax bu bəyannaməni, görürsünüz də, bunu biz yazdırdıq. Mən yazdırdım bizim çox gözəl bir qardaşlarımızdan birinə. Mən o adını çəkmirəm, proses istəmirəm. Və mən bunu Turala yolladım. Nəyə görə Tural cavab versin, zəhmət olmasa ki, mən ona demirəm ki, o satqındır, ya satılıbdır, o söhbəti demirəm. Mütəəssib onu demək istəyirəm ki, öz vicdanı qarşısında özünə sual etsin. Niyə macir hakimiyyətinin həyata keçməsində bu bəyannamə ki, hazırlanmışdı ki, Almaniya dövlətinə alman dilində, Fransa dövlətinə Fransa dilində, Avropa parlamentinə ingilis dilində, İngiltəriyə ingilis dilində, Amerika verilsin ki, bu dövlətlərdən biri bizi tanısın. Ki, biz macir hakim, çünki bizdə o artıq status olacaqdı, möhür olacaqdı, prezidentimiz olacaqdı və bir çox atributları biz həyata keçirdəcəkdi. Amma bir çoxları buna yaxın gəlmədilər. Məsələn üçün, Arif Şahmarını götürək gəlmədi, məsələn üçün, ümidvaram ki, ona deyilmişdi, Arif bəyə deyilmişdi, bir çoxlarına deyilmişdi, Qabil özü danışmışdı, Elşad bir tərəfdən. Məsələn, Mirzəli Avropa parlamentində deputatlarla çox güclü, məsələn üçün, nüfuzan məlum olan deputatlarla olduqca yaxşı söhbətləri olmuşdu bu barədə ki, amma Tural bunu etmədi, öz vicdanı qarşısında sual versin, niyə etmədi, kimə görə eləmədi, nə üçün eləmədi bunu? Yəni, xalqını sevən evlad, xalqını istəyən evlad sansa sən əgər. Əgər Azərbaycanımızı bu diktator rejimindən qutarmaq istəyirsəz, niyə macir hakimiyyətinin təməli qoyulanda sən geri çəkildin, boynuva götürdün, amma həyata keçirtmədin? Yəni, mən bu sözü burada belə saxlayardım ki, yəni, hər bir kəs də özünə sual versin ki, nəyə görə travmını eləmədi? Kim onu incitdi, kim onu sıxdı? Və
bəyan eləyərdi, danışardı, deyərdi, vəziyyət budur, mən bunu həyata keçirdə bilmərəm. Yəni ki, bax, bu sənəti biz yazdırmışdıq, həqiqətən də bizim ən yaxşı millətini sevən evlatlardan biri bunu yazıb hazırlanmışdı. Bunu, məsələn, məndə rus formasıdır, Azərbaycan forması var. Mən istəsəm bunu ingilis formasında da eləyə bilərəm, yəni tərcüməsini elətdirə bilərəm, alman dilində də, bir çox dillərdə. Yəni ki, bunu biz məktubu verə bilərik ki, bizi bir dövlət kimi tanısın. Amma bunun üçün bizim gərək bütün atributlarımız olsun və möhürümüz olsun, bayrağımız, hər şeyimiz gərək olsun ki, və biz əgər müasir hakimiyyətini həyata keçirsəydik, biz muzlu ordu da götürə bilərdik rejimə qarşı. Muzlu ordu da götürə bilər. Çünki xalqımız döyüşmək istəmir də. Xalqımız bizim hazırdır. Geçsin erməyi ilə barışsın, rusla barışsın, farsla barışsın, amma bir dənə ilhamla barışmasın. Bədbəxt millət idi. O boyda qazilərimiz var, məsələn, haqları tapdalanır, alçaldırlar, döyürlər, məsələn, üçün başlarını it oynatırlar, amma rejimə qarşı bir kəlmə söz deməzlər. Cənab prezident, mənə sıxırlar, mənə döyürlər. Əcəb eləyir. Haqqını tək sən, niyə sənə iminlə dəyəndə sən başlayırsan danışmağa? Ümumi biz gəri hamımız bir yerdə buna qarşı şey olmalıyıq. Yəni, bu söhbəti mən qoyuram indi. Yəni ki, mən indi istərdim sizə bir başqa bir, maraqlı bir söhbət haqqında aparım. Bu, Avropanın o dünya mediasında gedən məsələsindən danışacağım sizə. Ki, siz bunu da anlayasınız, başa düşəsiniz. Bu, ancaq və dövlət aparatında işləyənlər hansılar ki, ilhama qarşı nifrət hiss edirlər, onlara bu çox vacibdir bunu bilmək ki, burada hansı oyunlar gedir. Çünki dünya mediası ATƏT-in 92 seçki məntəqəsində olduğunu elan elədi. Yəni, bunu siz də bilirsiniz, artıq var idi söhbətlər də gedibdir. ATƏT 92 seçki məntəqəsinin 44 məntəqəsində saxtakarlığın olduğunu sübut etdi. Yəni ki, jurnalistin boğazından tutması, bəzi jurnalistlərin qulağı tutub bayrı ataran, bəzilərini məsələn üçün təhqir eləməkləri, hamısı bunların videosu da var. Siz bunların Allah şükür şahidisiniz. Yəni, bütün dünya yəni ki, mətbuatı bunu öz mediasında, yəni medialarında yəni ki, bəyan etdi. BBC, Azadlıq Radiosu, Azərbaycan Xalq Cəbhəsinin bu seçkini boykot etdiyini düzgün qərar verdi ki, Azərbaycan Xalq Cəbhəsi bu seçkini düzgün boykot edibdir. Yəni, dünya mediasında bu artıq məlumdur ki, doğrudan da Xalq Cəbhəsi düzgün mövqe tutubdur. Yəni, burada səhvi yoxdur şeyin adına. Bu barədə söhbət gedir. Çünki seçki diktatura çərçivəsində çərçivəsi və sində keçirilibdir. Sərhəd bağlı olmaq şərti ilə, yəni ki, azad media olmayıb, yəni ki, real rəqabət mühidi yaranmayıbdır və yoxdur. Bu barədə də dəqiqliklə, yəni BBC, Azad Media, məsələn, bir çoxlarda, yəni mən ona deyəcəm sizə. 300-dən yuxarı siyasi məhbus olduğu ölkədə diktatura çərçivəsində belə seçki ola bilməz. Yəni, mümkün deyil belə seçkini həyata keçirtmək. Ona görə dünya xalq cəbhəsinin yəni seçkini boykot etməsini bəyəndilər. Və alqışladılar ki, doğrudan da xalq cəbhəsi başda Əli Kərimli olmaqla bunu düzgün mövqeydə tutubdu. Beynəlxalq media, Azadlıq radiosu, BBC radiosu, Fransa Milli radiosu, Almanya mediası, hamısı ATƏT-in hesabatı, Avropa Birlik hesabatı, hamısı seçkini diktatura çərçivəsində keçirildiyini bəyan elan elədi. Bütün bunlara baxmayaraq amma yenə də onlar İlham Əliyevin, yəni ki, mən burada bunu dəqiqliklə sizə demək istəyirəm ki, siz bilərsiniz, buna baxmayaraq, İlham Əliyevə öz dostluğunu və seçkini tanıdıqlarını bu bildirirlər. Yəni, əgər bu diktatordursan, buna qarşı belə bir şey, yəni görürsün ki, 300-dən yuxarı zorakçılıq eləyir, hər bir şey edir, amma bunu yenə də tanıyırlar. Burada Avropa Birliyinin iki başlı oyun olduğunu başa düşmək olmur. Mən sizə həqiqətən deyirəm. Nədən bilinmir? Əgər ATƏT 92 məntəqədə olduğunu və 44 məntəqədə saxtakarlıq olduğunu sübut etdisə,
real rəqabət mühidi olmadığını diktator çərçivəsində seçkini bəyan etdisə, bəs niyə İlham Əliyevi prezident kimi tanıyır? Hamı bilir ki, iki dəfədən artıq, yəni seçilən prezident, yəni ki, prezident diktatordur, bu artıq 4 dəfə də seçilibdir. Bəs niyə ATƏT Avropa Parlamenti, Amerika, İngiltərə, Almaniya, yəni konkret qərarlar vermir? Nəyə görə konkret qərarlar verir? Buna misal biz nə gətirə bilərik? Latin Amerikası, Amerikasında Maduro seçki keçirtdi. Oranın müxalifəti oranı boykot elədi. Qonşu ölkələr, Argentina, Braziliya, hamısı bunu ölkənin seçkisini tanımadı. Orada da diktatora şəraitinin keçirildiyinə görə, azad rəqabət olmadığına görə Amerika və başqa ölkələr onu tanımadı. Bir məsələ bizə məlumdur. Onlar Maduro'nun seçkisini tanımadısa, niyə bəs Avropa özünün demokratiya hesab etdiyi halda niyə İlham Əliyev seçkisini tanıyır? Yəni səbəb burada nədir? Məsələ nədir burada ki, sən nə alacağın var, nə sözün var ki, sən burada bu boyda Maduro'nun təyyarəsini şey edirsən, 30 milyard puluna sanksiya qoyursan, 280 milyard da oyanından onu borca salırsan, sanksiyalar qoyursan neft kontraktlarına, amma İlhama bunu eləmirsən. Özləri öz dili ilə bəyan verir ki, ATƏT seçkini 92 məntəqənin 44 məntəqəsində saxtakarlıq qeyd olunub, diktator çərçivəsində keçirilib. Bəs niyə bunu İlham Əliyevin seçkisini Avropa Birliyi tanıyır? Deməli, Avropada ikibaşlı oyun oynayır. Demək, İlhamdan alacaqları var. Həqiqətən, İlhamdan böyük alacaqları var və burada korrupsiya yedir. Avropa Parlamenti də, İngiltərədə, Amerikada burada korrupsiya ilə məşğuldur. Yəni, gəl, düz oturaq, düz danışalım da, yəni ki, ətraflı, yəni, alacaqları olmalıdır. İlham onda düz deyir. Deyirmiş ki, mən Avropanın haqqını verirəm, ağızlarını bağlayıram, istədiyimi edirəm. Tamamilə bunu məclislərin birində, məsələn üçün, bu arədə, məsələn üçün, və söhbətlər eləyibdir, deməyəcəm ki, hansı iminlə məclisdə ki, bizim adamımız ilişməsin, amma məclislərin birində deyibdir. Tofiq Yaqublu kimi və onunla bir çox, məsələn, siyasətçilər, məsələn, 300-dən yuxarı siyasətçilər kimi mənə qarşı çıxarsa, kim mənə qarşı çıxarsa, yəni ki, mən yəni hamısını türməyə salacağım və kimi istəyirəmsə, şərləyirəm, türməyə salıram. İlham məclislərin birində də hələ belə bir söz də işlətmişdi. Mən onu dediyim ki, işlətmişdi birində. Deyib ki, Əli Kərimli ki, mənim seçkimi boykot elədi, mən onun şərləyi tutduracağam. Bütün dünya bilir ki, bandat deyil, yəni İlhamın ordusudur. Yəni Bəylər Əyyubovun, yəni şeydir. Siyasətçiləri şərləyib atır içəri. Bəylərin yəni ki mafiyası bunu yəni həyata keçirdir və pulları da yəni var, adamları da yəni ki hamısını şərləyirlər və məcbur edirlər ki banklardan kredit pul götürsünlər. Yəni onu siz başa düşürsünüz, bilirsiniz. Kriminal borc zakonları ilə Azərbaycanı idarə edirlər. Yəni ki, burada bunların idarə etməsində, yəni siz bilirsiniz də, zorakılıq da var, alçatmaq da var, ana bacılara sataşmaq da var, qızıl vermək də var, rüşvət var, məsələn, Avropaya, qara kürü də var burada, pul da var, necə deyərlər, müəyyən bir çox şeylər var da və nəyə görə Avropa qərar buna, yəni şey eləməyibdi, keçirtməyibdi. Avropa Qərb buna susur, yəni danışmır. Amma İlhamı tanıyır, İlhamla dostluq eləyir. İlhama, məsələn üçün, Avropaya gəlib gəlməyin, üzdə deyirlər də buna sanksiya verəcəklər. Ay, filan şey olacaq. Nə oldu? Şəhərin çərçivəsində camadı güllələyirlər, rayonda camadı güllələyirlər. Məsələn üçün, indi də o Qubadı, Qaza,
mən zakatı aladınız. Orada da məsələn üçün artıq 10 nəfər güllələnibdir, öldürülübdür dindarlardan. Bir 30-a yaxındakı yaralı var. 4 dənə də polis ölübdür. Polislərdən də bəzilərində yaralılıq var. Yəni siz görürsünüz ki, bu Azərbaycanda gedən proses var. Bunu biz qoyaq bir tərəfə, mən indi burada bir başqa bir incəlik də açmaq istəyirəm. Siz axır vaxtlarda görürsünüz ki, İlham Əliyev hara gedirsə, öz oğlunu da yanında aparır. Yəni bu axırıncı bu ildən başlayıbdır ərəblər şeyxlərlə görüşdə, məsələn, müəyyən hərbi, məsələn, üçün obyektlərə gedəndə oğlunu yanına aparır. Bu Ağdamda otelin açılışına aparır. Bu nə deməkdir? Və Azərbaycanda da bir çox jurnalistlər də 5-ə yaxın jurnalist var. Düzdür, mən o adlarını mənə yollamalıdılar indi inşallah. Onlar da bəyənirlər ki, bəli, həqiqətən İlham düz eləyir. İlham çünki krallıq yaradır, şahlıq yaradır, xaqanlıq yaradır. Yəni şəcərəsi bunun böyükdür. Və oğlunu irəli aparır. Nəyə görə? Çünki yadınıza gəlirsə, Paşinyan öz oğlunu Qarabağa döyüşə yolladı. Və bunu görəndə İlham da öz oğlunu götürdü, MT-yi 34-dü, Milli Təhsil Komitəsinə, yəni əskərliyə qoydu ora. Səbəb nədir? Və nəyə görə bir nəli Google-da da və özünüz də yoxlaya bilərsiniz, Qarabağı alan fatihlər və orada başda olan, məsələn, üçün komandirlər zatda, nəyə görə bunların adı silinir Qarabağın alınmasından? Çünki yeni tarix yazılır. Yəni 5-10 ildən sonra bu tarixi üzə çıxardacaqlar ki, həqiqətən də Şuşanın alınmasında balaca bu Heydər qəhrəmanlıq göstərib, həmin o sıldırım qayaları qalxıb və Qarabağı ermənilərdən qurtarıb. Bu proyektdir. Proyekti həyata keçirdirlər. Bunlar bu cürünə yazılar yazırlar. Yəni ki, həqiqətən də bu beləncinə şeyləri həyata keçirdəcəklər. Onun üçün tarix yazılır, kitab yazılır. Bu, Azərbaycanda krallıq həyata keçirdi. Ona görə də mən həmişə nə deyirdim? Deyirdim ki, biz cərrahıq. Biz terapiya deyirik, həkim dilinə deyirəm. Yəni, terapiyanın yanına gedəndə həkim deyir ki, dərman yazır illərlə, ki, bu filan xəstədir, filan dərman lazımdır. Bir də var şizofreniya da, yəni ruhi xəstəlik. O ruhi xəstəliyin müalicəsi yoxdur. Hələ elm onu tapmayıbdır. Ona görə də biz Qabil, Elşad, mən və bir çox bizim ətrafımızda olana biz deyirik ki, biz cərrahıq. Ayaq qanqren verib, qol qanqren verib, bu kəsilib atılmalıdır. Bu rejim qanqren verir artıq. Bu rejim bütün bizim xalqımızın əmlakını mənimsəyir. Bütün xalqımızı qovur, hər şey eləyir. Niyə? Çünki burada yeni düzəm oyunu gedir. Bu yeni düzəmdə də məsələn, üçün müəyyən oyunlar gedəcək. Məsələn, mən sizə deyim ki, məsələn, bu həftə ərzində, məsələn, üçün Amerikanın M6-in kəşfiyyat rəhbəri Richard Moore Bakıya gəlmişdi. Səbəb nə idi onun Bakıya gəlməsi? Nə məsələ idi? Bu başqa bir söhbətdir. Mən bunu birinləri, yəni barədə söhbət eləyəmiz. Amma bu, hər dəfə İngiltərə, Anglo-Saksonların belə bir rəhbəri, hər yana belə ayaq qoyub gedən deyil. Çünki Azərbaycan İngiltərənin Churchill demişdi ki, əgər İngiltərə dünyanın hakimidirsə, onun başının tacı Bakıdır. Və Richard'ın bura gəlməsi onların dünyaya hakimliyi üçün, tam axıracan hakimliyi eləməsi üçün Zəngəzur onların haçarıdır. Yəni Zəngəzur açıq olmalıdır ki, onlar Böyük Əfqanistan projesini həyata keçirdə bilsinlər. İndi o İran buna gedmir, məsələn üçün Rusiya ilə başqa bir söhbətlər var burada. Bu, çünki geniş, klassik bir siyasətdir. Mən ona görə də bunu tam şey eləmirəm, üzdən sizə bunu belə bir balaca söhbət eləyəcəm. Ona görə də bu M6-nın kəşfiyyat rəhbərinin Azərbaycana gəlməsi xüsusi bir söhbətdir. Ona görə mən o barədə şey eləmirəm. Amma Zəngəzur məsələsi var və bir də noyabrın 5-dən sonra böyük müharibələrin başlamasının ta da şiddətlənməsi baş verəcəkdir. Niyə? Çünki noyabrın 5-dən sonra seçkilər artıq Amerikada təyin olunur, qutarır, yəni kim prezident olacaqdır və ondan sonra həqiqətən də burada Çin məsələsi, Rusiyanın Çinə qarşı çövrülməsi məsələsi qoyulubdur və İranın parçalanması məsələsi qoyulubdur. Bir çox burada oyunlar var. Əlbəttə ki, burada Kürt məsələsi də var. Kürt məsələsi də ortada durur. Amma Kürt məsələsini həyata keçirtmək üçün gərək Kürt qardaşlarımız dərindən fikirləşsin ki, nə lazımdır.
Çünki Kürt dövlətini yaratmaq üçün dörd dövlətlə siz gərək müharibə aparasınız. Mən sizə açıq deyirəm bunu. Yəni, bu yaxınlarda elə iki gün bundan qaba bir Kürt qardaşla da oturduq, söhbət elədik. İncidi məndən düzdü o, amma mən ona açıq dedim. Dedim, başa düşkünəm də. Siz Kürdistan deyirsiniz, amma bir şeyi anlamırsınız. Dedi, nəyə anlamırıq? Dedim, onu anlamırsınız ki, siz Kürt dövlətini yaratmaq üçün Suriya ilə, İran ilə, İraq ilə, Türkiyə ilə müharibə eləməlisiniz. Bu dörd dənə dövlətdən torpaq götürməlisiniz. İndi siz baxın, görün ki, ad sizindir, dad başqasınındır. Görün, siz nəyə görə 2000 ildir Kürt dövlətini yarada bilmirsiniz? Dərindən fikirləşin, de bir də. Yəni, başa düşün ki, nəyə görə siz İranla dava eləməlisiniz, Suriya ilə müharibə eləməlisiniz, Türkiyə ilə müharibə və İraqla müharibə eləməlisiniz. Ki siz Kürdistan dövlətini yarada biləsiniz. Mən orada belə də bir söz demə. Dedim, yer üzündə iki dənə millət var ki, onların tarixi bir yerdən yazılır, Vatikandan yazılır. Ermənilərin tarixi Vatikandan yazılır, bir də Kürtlərin. Onlar dedi ki, Adam Peyğəmbər Kürtdür, erməni dedi ki, yox, ermənidir. Onlar dedi ki, bu ərazi bizimdir. Qaradənizdən tutmuş, nə bilim, Taharacan, Xəzərə, Kəngərli körfəzinəcən bizim. Siz də deyirsiniz, bu ərazilər bizimdir. Yəni, amma bir-birinizlə toqqaşmırsınız. İkiniz də eyni sözü deyirsiniz. Yəni ki, sizin üçün yazıblar da bunu da. Azərbaycanın tarixini uğurlayırlar. Biz Oğuzların tarixini, Səlahəddini götürüb Kürd edirlər. Yəni, bu məlum məsələdir. Biz görürük də bunu da. Bir şəxs Mahir Xətanini də götürüb Kürd edirlər. Başa düşün də bunu yəni ki, Vatikandan qoyulan oyundur bu. Xüsusi oyundur. Bu oyunu həyata keçirdilər pillə-pillə. Ona görə də bir ilhamı burada saxlayıblar ki, Turan məsələsi həyata keçməsin. Başa düşürsünüzmü? Yəni ki, Pezişkiyanı deyirsiniz, Pezişkiyan atası onun türk oğlu türkdür. Anası kürt qızdır. Yəni bu, yəni həm kürtləri özünə yaxınlaşdırır, həm türkləri özünə yaxınlaşdırır. Başa düşürsünüzmü? Yəni hər şeyin dərinliyinə getmək lazım, dərindən baxmaq lazımdır. O orada özdəki Əli Ayətullah Xomeynidən asıldı. Əli Ayətullah Xomeyninin kəlməsi desək ki, yox, deməli Pezişkiyan heç nə eləyə bilməyəcək. Əli Ayətullah Xomeyninin də atası Yahudidir, tərtəmiz. Anası türk qızıdır, Azərbaycan türküdür, Oğuz türküdür. Yəni, bunu da biləsiniz. Mən sizə bu dəyili ilə deyirəm. Yəni, çünki mən 1982-ci ildən Azərbaycanda Milliyyətçi Hərəkatın təməlini qoyanlardan biriyəm. Ona görə də bu tarixi şeylərlə maraqlanmışam. Hər şeylərlə daim oxumuşam və yetişdirdiyim tələbələr də bütün bu elmlərə yiyə durublar hamısı. Allah saxlamışlar. Yəni, bunu başa düşəsiniz. Odur ki, mən sizə deyirəm ki, bizim bircə yolumuz var. Biz həmişə sizi bir kəlmə, istəyir Qabil olsun, istəyir Eşad olsun, mən olum və mücadilə edənlər olsun, hamımız bircə kəlmə söz deyirik. Əsl mücadilə edənlərdən gedir söhbət daha. Biz bir dəfə qalxmalıyıq. O qalxmaqla da Azərbaycan dövlətimizi bərf etməliyik. Başa düşürsünüzmü? Bir dəfə qalxmaq, iki dəfə qalxmamalıq, bir dəfə qalxmalıyıq və Azərbaycan dövlətimizi bərf etmək. Orada durub deməməli ki, bizim haqqımızı ver, plans et. Bizə lazımdır lom, lapatqa, raqatqa, ox, yaba, necə deyərlər, balta, hər şey. Başa düşürsünüz? Qalxıb bunları əzməliyik biz. Biz bunları əzməsək, Azərbaycan yox olacaq. Mən sizə həqiqəti deyirəm. Çünki görürsünüz da bunlar öz tikintilərini aparırlar, hər şeylər. Bunlara nə lazım? Bunlara lazım bütün Azərbaycan deyir ki, mən almışam bu Azərbaycanı. İlham Açıqaydın deyir də, əməlli ilə elədiyi işlərlə göstərir ki, mən almışam. O kəslər mənim yanımda olacaqlar ki, onlar quldurlar. Çünki burada da bir axırıncı şey mən unutdum, demədim. İndi mən onu dedim ki, siz bilir ki, Seyid Cahan olduqca çox gözəl başlayıb o şeirlər demək ki, ağzınızı tikirəm, hamısını eləm. Bu əslində Seyid Cahanın şeirləridir. Bu əslində Leylanın, Leyla Əliyevanın, yəni onun şeirləridir. Evdə gedən söhbətlərdir, ailədə gedən söhbətləri o şeirə çevirir. Bu nəyə aid? Yəni ki, bütün trolların ağzını tikirəm, bağlayıram. Dövlət aparatında işləyənlərin hamısının ağzını tikirəm, bağlayıram. Paketi 30 dururam. Avropanın ağzını tikirəm, bağlayıram. 30 dururam bunların hamısını pula. Ki, mənlə işləri olmasınlar. Ona görə də bunu başa düşmək lazımdır ki, Sevcanın o dediyi o şeirlər, bunlar hamısı dövlət aparatında oturanlara aiddir, satqınlara, yaltaqlara aiddir. Ki, onlar hamısı başa düşsünlər ki, doğrudan da bunların başına hansı oyunları gətirir bu rejim, başda İlham Əliyev olmaqla və nəyi həyata keçirdir. Onlar nə qədər susurlarsa, nə qədər aşqalılarsa, deməli, bu krallığa gedir, bu xaqanlığa gedir, cumadarın nəvəsi gəlib Azərbaycana xaqanlıq edir. Başa düşün.
biz bunlara oğlum ölüm savaşına ayağa kalkmasa xeyri yoxdur. Çoxdur qabili sevənlər, zəki kişini sevənlər, Elşadı sevənlər, müəyyən mücadilə edənləri sevənlər, müəyyən blogerləri sevənlər çoxdur. Amma sevməklə iş güzəlmir axı. Biz hər dəfə deyirik ki, əgər bizim necə deyərlər, dediyimizdə bir 5000 nəfər adam yığılsa ki, bu rejimə qarşı mücadilə edək, hazır olsa, biz ayağımızı Bakıya qoymağa hazırıq ki, və göstərik hardan başlamaqla. Müəyyən sahələrdə dedimişəm də, polis bölmələrinə, hər polis bölməsinə 50 nəfər adam ayrılmalıdır. Bəylərin özünə bir 50-100 nəfər adam ayrılmalıdır. Fadəl Əsgərov, Nəcməddindir, qeyb, bundan hamısını həbs eləmək lazımdır. Başa düşürsünüz, siz gərək bu cürünə özünüzü hazırlayasınız. Telaxranitov gəlir təpəsinin baltanı qoyub getməsin. Niyə? Çünki bu döyüşdür. Döyüşdə hər şey spisat olunur. Başa düşün. Döyüşdə hamısı biz bunu təmzimləyəcəyik ki, bəli, bunlar vurulub öldürülüb ona görə. Kim də ki ölmək istəmirsə, getsin öz ailəsinin yanında otursun. Çünki mən xalq mücadiləsinə qarşı qalxmıram ayağa. Yəni bu söhbət edilsin. Əgər İlhama görə ölmək istəyən varsa, bəyləri Əyubova görə ölmək istəyən varsa, Fadəl Əsgərova görə və bu necə deyərlər, diktatura rejiminə görə kim öz canını qurban vermək istəyir ki, xalq mücadiləsinə buyursun, çıxsın qabağımıza, biz də onları vırıb öldürək. Burada daha başqa söhbət yoxdur. Ona görə buna özünüzü hazırlayın. Biz sizi buna çağırırız. Başqa şey çağırırız. Oturub yüz illərlə orada, 10 illərlə, aylarla ki, ay mənim ayağımı sınıbdı, müharibədə qoymuşam, mənə saymırlar, sənə saymayacaqlar. Çünki sən onlara lazım deyilsən. Sən lazım idin ki, onlara torpaq alıb verəsən, onlar da şeyləsin. Məsələn, Balakənddə zadda gedən məsələ nədir ki, Qod Nisanov o ərazini alıb. Qudasıdır da, başa düşürsən. Oranı təmizləmək lazımdır. Əsas oyunun başçısı Qod Nisanovdur. Çünki o ərazilər onun olmalıdır, Navranacan. Yəni ki, orada o böyük bir kurortlar açacaq, böyük bir kafeylər, böyük bir otellər açmalıdır. Erişirə məsələsi zad var. Məsələn, bütün çoxların qızları da yoldan çıxartıb, hamısını qoyacaqlar ora. Azərbaycan bunlar üçün materialdır. Azərbaycan bunlar üçün xalq deyil, millət deyil. Bunlar bu cürün Azərbaycanı tanımırlar. Məni düzgün başa düşün. Ona görə də bu oyunları həyata keçirdirlər. Bu barədə biz çox söhbət eləyə bilərik. Amma bizim əsas işimiz odur ki, biz mücadilə edib döyüşməliyik. Biz ayağa durub döyüşməyəcəyik. Heç kim bizlə döyüşməyəcək. Mən burada bir söz dediyim ki, məndə dəqiq məlumat ki, Əli Kərimli barəsində İlham Əliyevin əmri var. Artıq bəylərə deyibdi, bəylər də ki, həm MTE-yə, həm Daxili İşlər Nazirinə tapşırıb ki, Əli Kərimli bu ilin axırınacan vırılsın. Bu məndə dəqiq məlumat. Və onun ətrafında kimlər ki, sırf o fikirdədilər, onlar vırılsınlar. İstəyir katastrof olunsun, istəyir binanın yanından keçəndə başına daş düşsün, istəyir nə bilim fiziki cəhətdən, zəhərlənməklə, bir tər bunu öldürmək lazım. Ondan sonra da Evropada olan bir üçlük var, onlar ölməlidir və ondan da əlavə Süleymanla Manafa qarşı da böyük məsələn təcavüz olunub, döyülmək məsələsi qoyulub ortalığa. Bunu dəqiqliklə mənə çatdırıblar. Yəni, biləsiniz ki, mən sizə ətraflı hər şeydən danışıram ki, yəni ki, Əli Kərimlinin öldürülməsi məsələsi qoyulub ortalığa artıq. Çünki İlham təmiz krallığı ələ keçirtmək üçün gərək Azərbaycanda ona qarşı bir dənə də bir adam olmasın. Yəni, Türkmənistan zad yalan söhbətdir, Koreya zad o heç. Bu təmiz şahlıq, xanlıq, krallıq məsələsi qoyub ortalığa. Başa düşün. O dövlətdə də işləyənlərin çoxu buna hazırlayırlar onların hamısını ki, bu belə olmalıdır. Oğlunu da hər tərəfə gəzdirib aparmaqda ki, yəni ki, bax bu mənim davamçımdır, məndən sonra bu krallıq eləyəcək. Bazı necə ki, Saudi Ərəbistanı kimi. Yəni bu bunu istəyir və buna görə də bu bir çox lobbilərə böyük pul verir. Böyük milyardlarla pullar verir, qızıl verir, bir çox şeylər verir ki, bunu təsdiqləsinlər, yəni ki, dəyməsinlər buna. Bayaqları mən dedim sizə ki, niyə Avropa buna yaxın durmur və Maduranı bu cürlə sıxışdırır, amma İlhamı sıxışdırmır. Səbəb nədir burada? Yəni, açıqladım sizə bunu. Nəcib bəy, ola bilər mi? Bəli. Burada biraz müdaxilə edək. Bəli, bəli, buyur, buyur, Allah sağ olun. Nəcib bəy, deməli, hal-hazırda SOKAR-ın adı var. Ən çox neftini Rusiyan satan Koral Enerji, Mehriban Enerji şirkəti idi. 87 bəli. Milyard pul vermişdi Putinə savaş aparmaq üçün. Artıq bütün ABŞ hamısı, bax burada dostlar da atıb mənə rəsmi xəbərləri,
Artıq ABŞ ayaqdadır, ABŞ birbaşa buna təsir edir. Deməli, BM, bax, burada iki istiqamətdə, daha doğrusu üç istiqamətdə gedir. Birinci, Zəki bəy, Amerika və Avropa, Avropa parlamenti Avropa ölkələrindən Əliyevlərə qarşı sanksiya tələb edir. Bu birincisi. İkincisi, BMT-də İsveçrədəki Rusiya neft şirkətlərini Əliyevin pul yuyan maşınını ifşa edir. Yəni, İsveçrədə artıq araşdırma başladılıbdır. Orada çox böyük zapravkalar, çox böyük şirkətlər var. Hamısı pul yuyan maşını kimidir. Elə bir məmur yoxdur, 10-15 dənə şirkət olmasın. Və o pul yuyan maşını kimi istifadə edildiyinə görə artıq İsveçrədə böyük bir hərəkət başladılıb. Bundan başqa, bilirsiniz, İsveçrə dövləti Əliyevi çox sevirdi. İldə 5 milyard İsveçrəyə xeyir verir o zapravkalar, o vergilər, o nə bilim pul yiyən maşınları. Düz, tamamilə doğru. Ona görə artıq İsveçrəni Amerika tələb eləyib deyə İsveçrə hərəkətə keçibdi. Bundan başqa, gələn həftə Putinə yardım edən Mehriban Əliyevaya bağlı şirkət, Koral Enerji, Enerji Azərbaycan şirkəti və onun törəmə şirkətlərinə Avropa Birliyi dövlətləri və ABŞ-ın sanksiyası gözlənilir. Artıq Əli bəy, bütün demişdim, sanksiya keçir deyirlər. Artıq sanksiya mən yadınızdadırmı sizə? Keçən ay dedim ki, sentyabr ayının ikinci yarısı və yaxud sentyabrın ikinci yarısı və yaxud oktyabrın birinci yarısı Əliyevlərə, şirkətlərə başlayacaq sanksiya gəlməyə. Bu arada yəqin ki, Zəki bəy, siz özünüz də gördünüz ki, dünən Amerikanın birbaşa Biden administrasiyası dedi ki, biz İlham Əliyevlə artıq necə deyərlər, barışa bilmərik də, yəni artıq bizim bütün ilkləri qopartdı. Yəni belə bir deyim, bu arada bir iki yaxşı xəbər deyim, bəlkə pis xəbər deyim, buna Zəki bəy aydınlıq gətirər. Yəni sanksiyalar artıq gəlmirdi. İndi İranın prezidentini vurdurmuşlar İlhamın əlindən. Nələr var idi, nələr var idi. Lazımsız ölkələrə sanksiya göndərdilər. Göndərmişdi, amma İlham Əliyevə göndərməmişdi. Artıq İlham Əliyevə dəhşətli dərəcədə sanksiyalar gəlir. Qaldı o Adam Şifin Artsax erməniləri deməsi o İlham Əliyevə dəstək deməkdir. Xalqı İlham Əliyevin ətrafında birləşdirmək deməkdir. Amma o Adam Şif Amerikanın maraqlarına da zərbə vurur. Uzun sözün qısası elə onu danışdıran İlham Əliyevin özüdür. Amma bax bir tərəfdən sanksiya, Avropa, BMT, Amerika hamı düşüb İlham Əliyevin üstünə və düzgün də eləyib düşüblər. Amma bir şey də deyim sizə dostlar. Bu arada baxın Zəki bəy bilmirəm maraqlandı, maraqlanmadı. Bir neçə partiyalar ki var, hansı ki qondarma avtobus müxalifəti. Bunların hamısı bir neçəsi partiyalarının necə deyərlər şey verdilər, xitam verdilər. Məsələn, bunlardan dondurdular. Bunlardan birinci Quba Dibadoğlu demək olar. Sonra seçkidə uduzan balıq hafizi demək olar. Sonra dövlət katibi olmuş, nə idi o keçmiş dövlət katibi? Nə idi o? Biri var balıq hafiz, bir də var o dövlət katibi olan kim idi keçmişdə Elçi bəyin vaxtında? Pənah Hüseyin dondurdu. Çoxları Sərdar Cəlaloğlunun özü dondurdu. Yəni çox adamlar partiyasını dondurdular. Və bu gün də eşitdik ki, biz Real partiyasının rəhbəri İlqar Məmmədov dondurdu. Mən indi İlqar barədə bir iki söz deyim. İlqar sadə oğlandı, svoysk oğlandı, elə pis oğlandı, öyle oğlan kimi yaxşı oğlandı. Yəni belə nətər deyim, belə mədəni, mərfətli, evinə gedərsən özü adama qulluq eləyər, çayını tökər, nə bilim. Yəni yaxşı oğlandı, yaxşı adam, amma ki bundan partiya olmaz. Üstəlik də deyəsən onun milliyyətində də qarışıqlıq var. Üstəlik də buna görə mən təşəkkür eləyirəm İlqar Məmmədova. Niyə görə təşəkkür eləyirəm İlqar Məmmədova? İlqar Məmmədovun poxu olsun İsa Qəmbərin ağzına. İlqar Məmmədovun poxu olsun o partiyaların donduranlar gec də olsa da, hökumətə tulalıq eləyənlər partiyalarını dondurdular. Bəzilər siyasətdən getdi, onlara təşəkkür eləyirəm ki, onlar müsavat kimi oyun oynamadı.
Onlar İlqar şey, onlar müsavat kimi oyun oynamadı, xalqı aldatmadı. Qurbanlar kimi, Osman qızlar kimi, Abatev Teymurlar kimi. Onlar xalqı aldatmadı. Eyni zamanda bu arada məsələn biz təşəkkür edə bilərik məsələn Qubadibadoğluna da. Qalardılar, hökumətin əlinə işləyərdilər, oyun oynayardılar. Gördüyünüz adamlar birbaşa dedi, vabşim, bağlayıram, xitam verirəm. Və İlqar Məmmədov da artıq bu siyasi fəaliyyətinə xitam verdi, dəyərli həmvətənlərim. Niyə görə Tural Abbaslı vermir xitam? Tural Abbaslı vermir. Özü bilər, vermir. Tural Abbaslı bir dənə mandat ala bilmədilər. Doğrudan, yadınızdadır, mən, ay qardaş, təmiz söhbət eləyəmi? Parlament seçkilərindən neçə həftə qabaq mən dedim ki, ay millət, İlham Əliyev qoz qoymur, İlham Əliyevə hürmək lazım deyil. İlham Əliyevə artıq bunların yekə trolların əməlləri lazım deyil. İlham Əliyev heç kimi də seçməyəcək. Konkret maraqlarına xidmət eləyən və pullu adamları qoyacaq ora. Bir də bir iki dənə meymun o, nədir o, şey kimi meymunlar. Uzun sözün qısası, Zəki bəy, istəyirəm bunlar haqqında da bir, deyəsən, bu partiyalar İlqar Məmmədov da bugün siyasətinə xitam verdi. Siz nə deyə bilərsiniz bu barədə? Yəni, bu barədə, yəni ki, çox uzun uzadı söhbət də lazımdır. Çünki hər şey göz qabağındadır, açıq səhərdim. Nəyə görə? Çünki bunlar gözləntiləri bunların var idi ki, həqiqətən bunlar qoltuqaltı partiyadır, ilhamı dəstəkləyirlər, müəyyən bir işlər görürlər. Yəni, bunlar arxayın idilər ki, yəni, bu parlament seçkiləndə bunlara da haradasa yer veriləcək, bunlar da orada, məsələn, tulalıq eləyəcəklər yerə. Artıq İlham başa saldı ki, bana sizə lazımdır, mən hamımızın ağzını tikirəm, hamımızın ağzını bağlayıram. O, bayaqları da dedim mən də, yəni, o şairləri çıxartılır, Leylan şeirini deyir orada, Cahan, yəni ki, o tikir, bağlayır hamısının ağzını, pılını verir, Evropanın hamısının pılını verir ki, susun de ki. Mən öz krallığımı həyata keçirdim, artıq siz mənə mani olun, siz öyrənin, çıxın, xitam verin, mənə nökər olmaq barədə ərzə yazın ki, mənim nökərim olasınız, vəzirim olasınız, vəkilim olasınız, mən nə desəm onu, çünki mən bilirəm nə vaxt etmək lazımdır. Bunu bu dəfələrlə... Zəki bəy, bəlkə belə bir şey deyək, Zəki bəy. Bəli. Bəlkə belə bir düz deyirsiniz, sizin sözüdən tam razıyam, amma bunun əlavələri də ola bilər, məncə. Məncə. Deyin, nə əlavəsi ola bilər? Bəli, buyur. Bax, artıq hamı hər şeyini satmışdı, məsələn, Bəylər Əyyubov da çox şeyini satdı ölkədən, vasitə də göndərdi, bacanaqdılar da onlar. Elədir, qızdan da yolladı, düzdür. Hər şeydə, bax, heç, ay ki, məmurlar var yuxardakıların, iri boynuzluların, bir küçüyü də Azərbaycanda deyil artıq. Gəlirlər biz nətəni, siz nətə gəlsə Gürcistana mı, Avropaya mı, 5-10 günlük, bax, elə gəlirlər səyahətə. Yaxşı, indi bir şey deyim, Zəki bəy, siz bunu belə deyirsiniz. Yəqin ki, Zəki bəy mənlə razı olar ki, Avropada bir çox siyasi fəallar klanların, məmurların bizneslərini fırladırlar. Avropada. Tamamilə doğrudur. Adı müxalifətdir, bizneslərini fırladır. Tamamilə doğrudur. Bu qədər hökumətə, bu qədər xalqı qarşısına alaraq, bu qədər özünü söydürərək, hökumətin işinə yarayan xalqa tərəf, necə deyim, mübarizəsində haram qatan İlqarlar deyək, başqalarını da çəkmək olar adlarını, Sərdarlar deyək. Sərdar ilə bir dənə evdə iki şirkəti Londondadır, Sərdar da şirkətini qurbanın yanına daşıb. Yəni, belə demək mümkün olarmı ki, bunlar, bax, məsələn, mən gələndə o xalqı aldatdığına görə ilhamdan çox minəcəm avtobus müxalifətini. Belə demək mümkün deyilmi, hökumətin, məmurların, klanların biznesini daşıdığı kimi elə bu müxalifət, avtobus müxalifətini də yavaş-yavaş qaçırdır ölkədən. Bəlkə... Əlbət ki, bilirsən nəyə görə? Çünki onlar... Onun şeyi də satdılar, Zəki bəy. O Mehribanın var idi, o Azadlıq Meydanı başda bir otel var idi. Nə idi onun adı? Belə böyük otel belə başda. İnturist. Keçmiş adı İnturist. Onu da satdılar. Bütün oteller satılır artıq. Her şey satılır. Ay, sağ ol. Qabil, burada bilsən nə məsələdir, Qabil? Çünki bunlar gözəl bilirlər ki, biz radikal formada, bütün sənə komandon, sənə əqidə qardaşlar, radikal formadayıq da. Əgər biz dövlətə gəlsək, yəni bizim söhbətimiz qısa olacaq,
yalvar-yax söhbəti olmayacaqdır. Yəni əlimizdə silahla biz bir kəlmə deyəcəyik. Oğurlamsan pulu, qaytarırsan, qaytarmırsan ailənlə qarşı gülləliyirəm səni. Bunlar bunu başa düşürlər. Məsələn, mən məsələn necə baxıram, sən də həmsin eyni üzrə görürəm də baxırsan da. Əgər bu boyda tərtər haqqısabı gedibsə, qoltuq altı partiyalar varsa, deməli bunlar buna şərikdirlər də, tərtərdə gedən haqqısaba, ki susurlar. Şərikdirlər də, gəl düzdən. Bugünləri, yəni ki bu axırıncı, yəni ki bu 6 ay ərzində, Azərbaycanda, Bakının özündə maşın gedirsə, oğlan uşağını salıb maşına, ağzını mındarlayırsa şeyinə, Yevlaqda və rayonlarda əgər bir qız uşağı gedirsə, qızı salır, gəlini salır maşına, öz kefini görmək istəyirsə polis maşının içərisində, bu nə deməkdir? Şəhid anası 5 evladını itirmiş, şəhid qoymuş ana durur, əgər bir küçədə dilənirsə, onun kimi də yüzlərlə elənsinə xanımlar dilənirsə, bu nə deməkdir? Tibbi sığorta yox. Qazilər hamısı çox belə pis gündədirlər. Şəhid ailələri pis gündədir. Zibillikdə hamı yemək axtarır. Bu isə COP 29. Əgər bu COP 29-u həyata keçirdirsə, bu Avropa parlamenti nətər olur? Maduro-ya sanksiya tətbiq eləyir. 30 milyard pulunu onun dondurur. 280 milyard pulu orada bir yandan dondur, 30 milyardı da bir yandan dondur. Amma İlhamın bir köpü bunu da bir günəcən dondurmayıbdı. Avropa parlamenti, Avropa və Qərb, İngiltərə, Amerika və Avropa iki başda oyun oynayır burada. Düzgün başa düşmək lazımdır. Mən sənin neftivə şey qoyacam, ATƏT məsələn gəlir 92 məntəqəni gəzir, onun 44-ündə insan haqlarının pozulması və sərhədlər bağlı olmasını bəyan edir və deyir ki, burada hər şey pozulubdur, amma yenə də onun prezidentliyini qəbul edir. Bunu necə biz başa düşək? Avropanın özü ki, başda oyun oynayır. Nətər olursan, Maduro-ya sanksiya qoya bilirsən, İlhama sanksiyanı sən bu günəzlər təbliğ eləmirsən, 300-dən yuxarı tüstaqlar var, şəhər çərsində zamanı təpəsinə güllə qoyurlar. Sən Avropa nətər özün demokratiyadan danışırsan, hansı demokratiyadan danışırsan? Yəni, bunu düzgün şey eləmək lazımdır, baxmaq lazımdır. Burada ki, başda oyun gedir, yəni ki, bu tamam başqa bir oyundur, amma gezi tezi bu şey olacaqdır yəni ki. Dünyada gedən bir çox proseslər var. Yəni, burada biz hansı yolu özümüz seçmək? Çünki bizim qoyduğumuz məsələ nədir, qabil, hamımızın? Bizim qoyduğumuz odur ki, Azərbaycanın 100 illik gələcək planı olmalıdır. İnsanların yaşayışı üçün. Cənubi Azərbaycan da bunun içində olmalıdır. Yəni, yeni düzəm gəlir. 175 trilyonluq məqləb var orada. Bunun həyata keçməsi üçün, bu trilyonlardan bizim Azərbaycanın da qazanması üçün biz gələk bir şey həyata keçirik. Çünki bu Mazella, Hinduşqabaş, İlham bunları həyata keçirdə bilmir. Çünki bu siyasətçi dör, bu dərin siyasəti bilmir. Ona görə də mən üzrlü hesab elə gidən qabil. Yəni, mən özü də bir səndə biraz canım da ağrıyır, xəstəyəm özüm də özü yaxşı bilirsən. Öpürəm qəlbən hamını, Allah amanət. Allah amanət. Sağ ol, sağ ol, var ol, sağ ol, var ol. Deməli, keçdik dəyərlə vətənlərin baxaq görə İlham Əliyev nə deyir? Gön İlham Əliyev nə deyir və İlham Əliyev düzmü deyir? Baxaq. Baxaq. Evsiz adam var. Bax, həmən millət. Bəzi şəhərlərdə olduğu... Haq? Bu kimdir bu dayanmadan sen? Alo. Alo. Aleyküm selam. Neydi? Ne oldu öyle? Sağ ol, sağ ol. Ben yayındayım. Mane olursunuz. Sağ ol. Değerli meselelerim demeli. İlham Əliyev görün düz mü deyir? Baha çörek düz mü deyir İlham Əliyev? Alo, selam Neli. Bəzi şəhərlərdə olduğu kimi Azərbaycanda küçələrdə yoxsullar dolaşmır. İndi baxın, böyük ölkələrin paytaxtlarında minlərlə, 5 bin, 10 bin evsiz adam var. Abi gecdallah nə danışır əç? Bu gecdallah İlham Əliyev nə danışır? Ermənistanda, Yerevanda evsiz adam görmüsünüz mü? Tbilisi'de görmüsünüz mü? Kiyev'de görmüsünüz mü? Orta Asiya ölkələrində evsiz bircə adam görmüsünüz mü? Berlin'de, Almanya'nın Berlin'de yaşayanlar çoxdur.
Qohumlarınız da var, tanış. Bir gün əvvəl Berlində yatamayın. Onlar bəlkə təzə gəlibdir. Ya bir gün, iki gün kampa gedənə kimi. Mən də nə olsun, bir gecə qaldım orada çöldə. Sonra yerləşdirirlər sonra. O bəzi yerlərdə bomuşlar var. Onlar evdə qalmır. Onlar vərdiş eləyib qışda, soyuqda. Onlar çöldə yatırlar. Bomuşdur. Bu dəlidir nədə, bu cicdir nədə, bu köpək onun balası deyir. Böyük ölkələrin paytaxtında minlərlə adam çöldə yatır. Bu dəlixanadır nədə? Bəzi ölkələrin paytaxtında. Qardaşlar, Moskvada kim yaşayır? Moskvada çöldə yatan var mı? Evi olmayıb çöldə yatan. Yazın, xahiş edin. Moskvada var mı? Berlində var mı? Biri yazıb, Brüssel doludur. Bomuş ola bilər hər yerdə. Hər yerdə ola bilər bomuş. Rayonda da ola bilər Azərbaycanda. Amma bomuşlardan getmir söhbət. Baxın, görün, bircə nəfər Ermənistanda evsiz adam var mı? Görün, ümumiyyəcə evsiz yox, kirədə qalan adam var mı? Belçika doludur deyən adam. Bu dəqiqə Belçikada sansa çək bizə at görək, harda doludur, harda yatır, küçə doludur. Yalan niyə danışırsan? Gör nə deyir, minlərlə adam küçədədir deyir. Yalancının var yoxunun ağzına elə o minlərlə, şəhərin minlərlə kişiləri versin var yoxuna. Ostraq oğlu ostraq, gör danışığına bak. Bəzi ölkələrdə deyir, minlərlə adam küçədə yatır, paytaxt şəhərlərdə. Ostraq, İlham Əliyev ostraq. Çəkdir də hər yerdə adamların var da, hər yerdə. Çəkdir də o, danışdır, çəkdir o, bütün hamısını göstər də. Tiblisi də, Kiyevdə, Berlində, Parijdə, Romada, Londonda. Çək göstər də, paylaş də. Yalan ostraqa bassan, İlham Əliyev sən. Bu İlham Əliyevdə belə bir xəstəlik var. Öz poxunu deyir, amma başqasının üzərindən deyir. Elə bir xəstəlik var İlham Əliyevdə. Dəyərli mədələrim, İlham Əliyev dediyi hal İstanbulda ola bilər. O da İstanbulda ola bilər bəlkə. İlham Əliyev İstanbulda, o da orada da inanmıram, minlərlə adam nevi yoxdur, çöldə yatır. Heç İstanbul 30-40 milyon əhalisi var, heç orada da inanmıram elə şey ola. Nəsə, İlham Əliyev də quşlayır da, ağzı quş yuvasıdır, elə ağzını açan kimi bayquşlar tökülür. Deməli, Türkiyədə mən buna, bu günlər əlimə nə keçdi buna bu. Türkiyədə bilirsiniz də, alimlərin, ən böyük alimin orada abunəsi 350 mindir, amma o dumçiki deyib qarını oynadanın abunəsi 18 milyondur. İndi Türkiyədə nə moda minib? Girmək olmur TikTok-a, babud bax, Ramazan, ala babana. Nə qədər geri zəkalıdırlar. Ona görə Ərdoğandır, İlham Əliyevdir, bizim ağzımızı qaşıyıb da neçə illərdir. Bu ağıldan biz hara gedirik? Xalqın alimini, qazini, şəhid anasını, Polat Həşimovun anası arasa gəlsə, 10 nəfər qabağına çıxmır. Hər öz işinlə məşğuldur, amma hansısa bir sürtük, qəhbə, petuq gələndə rayon qabağına axışır. Buna bax. Kimsə belə dedi, nə o Troy aldı, nə zibil idi o. Milyonlarla adam onun dalından süründü. İndi nə çıxıbdı belə, buna bax. Buna bax, Türkiyədə. TikTok-a girmək olmur əlindən. Buna bax. Buna bax, deyəmə. Ay, Ramon müəllim, salam, nə deyirsən? Budur bax. Bax, şu. Türkiyə ancaq... Türkiyədə bax, budur bax. Lihamı, Ramazan deyir, çənəsində bir şey var da, proqram var. Uzadırlar çənəsində, belə sallayırlar. Valla bu. Avropa bilir də kimi işlərdir. Buna bax. Bunlar, ona görə almanların əlinin atda işləyirsiniz, bax.
Ona görə Almanların poxunu təmizləyirsiniz, bax. Ona görə biz rusların poxunu təmizləyirik, bax. Bu ağıldan biz hara qədər gedə biləcəyik? Buna bax, bütün Türkiyə bunu paylaşır. Bu qədər axı. Buna bax. Bütün hamı, nə qədər bir üzrə ki, bir ara bizdə idi, bir ara bizdə pişik səs çıxardırdılar, bir ara bizdə. Bununla hara gedəcək bunlar? Bununla nə edirlər bunlar? Nə qədər gerizəkalılar var? Dəhşət də, qardaş, dəhşət. Bunlar Avropa Birliyinə gəlmək istəyirlər. Buna bax. Bizə dəyək. Buna bax. Bu millətin axırı hara gedəcək, bu millətin axırı? Buna bax. Bütün ümumiyyətlə TikTok-a girmək olmur, Türkiyədə. Türkiyə tərəfə. Hamı... Buna bax. Vallahi billahi. Dünyaya türkçülər sərf eləyir. İslam dinindən, bütün türkçülərin hamısını İslam dinindən təslim elədilər. Hamısını meymuna döndərdilər. Hamısını gerizəkalı elədilər. Hamısını ayırdılar. Bu geni gönünü də məhv elədilər. Nəinki genimizi, gönümüzü də məhv elədilər. Dəyələmə. Bu da bax, baboşa, ala. Gör nə deyir? Deyir, mən heç nə gizlətməmişəm. Milyonu var. Bu acından ölürdü bu baboş. İndi milyon. Bax, Port Baku'da milyonluq evi varmı? Var. 0 kilometrə mənim nəslimdə heç kim maşın qismət olmayıb. 0 kilometrə maşını varmı? Var. Özü dilinlə deyir, 30 min rayondakı evə 30 min qoydum mu? Qoydum. Mebellərini dəyişdi mi? Dəyişdi. Bax. Buna bax. Bu xalq, vallahi billahi, xalqın yarısının başı eşeğin mıxının başı qədər işləmir. Bu xalqın yarısının başı eşeğin mıxının başı qədər işləmir. Eşeğin mıxına baxsan ki. Buna bak. Evində əkib. Buna bak. İndi TikTok'da da sıralan. Gel bir bana göre neden çıkın. Neyin yapsan bunlar? Zaman çöreğe bura yemli. Yine deyirəm. Ha. Evində ət yemirsən. Ha. Yediğin ancaq xiyar. Göy-göyərti, bir deyəsən bazarlamsa, yediyin ancaq xiyar, göy-göyərti, belə, salat. Bir gündə bir yemək pişirəsən, ət alasan, fərri bazarlıq, geyimin də fərri döyür. Ancaq reklam edib, pulsuz şey alırsan, paltar, yəni gedib götürürsən. Bu pulu neynəmsən də? Kirədi, kirədi 500 manat, 600 manat verirsən. Neynəmsən o pulları, indiyənə kimi gələn pulları? Cəmatı açıqlamasını ver. 5 ildir TikTok'dasan. Ən zəif həftəsi də 3000 dollardan hesablayın. 2000-3000 dollar. Ən zəif həftəsini Ləmanın 2-3000 dollardan hesablayın. İndi baboş öz aldıqlarını deyəcək. Ləmalarda da 10-da, 9-da, 8-də, 15-də bitirirdin. Neyləm sənin deyən kimi bu pulları? Mən pulumun açotunu aparırsan, mən də sənin qazandıqlarını deyirəm. 5 ildir TikTok'dasan. Pulları neyləmsən? Ləman neyləmsən, ay Ləman TikTok'da, ha? Ləman neyləmsən? Baboş soruşur. Niyə yoxdur ki? O deyil elə, mən də ona inandım. O deyil, mən də ona inandım, o özün də şişiyorsa gəl, mənim də dilim var. Nələr gəlir, şişirlər gəlir, universallar gəlir, neyləyim? Kirədi oradan qazanıb verir, buradan qazanıb verir peşimə. Yenə deyirəm, evində ancaq xiyar yiyir. Yo, niyə ki, məndən danışmanın sözü ata bilmirəm. Mənim də dilim var. İndən belə belə, kim də deyir ki, cavabını da verəcəm. Dünən mənə söz atır ki, kişiyəm deyir, gəlib, ev aldı, maşın aldı, TikTok'da nələr elədi. Valla, mən TikTok'a 2 ildir yarımdır girirəm, Türkan xanım. 5 ildir TikTok'dadır, universallar, şirrək, salamlar. İndi elə 5 ilə kimi nələr gəlib, neyini populları? Düzəmi, mən haqlıyam. Kim də məni qınayır, qınasın ki, belə mənim vecimə də deyil. Onun tərəfini saxlayır, belə ki, mənim yenə də vecimə deyil. Amma mən yenə də sözümü düzümü deyəcəm. İndiyənə kimi, neyini bu pulları? Baxma. Mən qazandığımı Türkan xanım hamıya göstərmişəm. Evimi düzəltmişəm. Mənim evim noldan. Mənim evimin 20-30 min xərci var idi. Nə gün dəydi mənim evim? Qazanmışam TikTok'dan, maşın almışam, izləyicilərim gözüm qabağında. Heç nəyə gizlətməmişəm. Bax, iPhone 15-imi öz cibimin pulundan aldım.
verdim. Lahə rəhbəri mənə anlattı, vermədi. Nə var? Gizləyicilərdən gizlə. Qardaş, bunun heç nə yoxdur. Bir dənə bir poxlu götü var. Bir dənə o qədər də yiyir ki, qarnı dolu poxdur bu adamın. Bir dənə poxlu götünlə gör nələr əldə elədi. Port Bakuda ev, nə bilim, rayondakı evini super remont, iki ən bahalı İtalyan mebeli, təzə 0 kilometrə maşın, 0 kilometrə telefon. Baxın, nə bir dənə götü var ha? Bir dənə götü var, başqa heç nə yoxdur. Bu xalq götə təmas almaqdan götə dönüb, bu xalq. 5%, 10% kişi olmağımızdan, şərəfli olmağımızdan getmir, 10-15%, 20%. Xalqın yarısı petuxdur, yarısı arvadının başını tutur xalqın, yarısı götünü satır, arvadını satır, qızını satır. Yarısı götəmə, öz arvadını aylarla qayırmır, gedir petuxa meyil eləyir. Hamısını TikTok-dan almışam da, şeydən almamışam, amma başıma gedəndə köydən tökülmə, dəstəyimi yaxşı olur, dəstək olursa, ona da dəstək gəlir. Ma olduğu kimi hədiyə deyir atmışam, mən də atmışam. Levelim levelindən çox, mən də atmışam hədiyə. Niyə böbək yığır, niyə yalanla danışır ki? Pulum yoxdur, o qoyarsan 24 saat ağlıya. Mən artist eləməyə ağlayıb pul yığmıram mən, mən gəlir şükür edirəm. Görsən mənə deyirlər, at kartını buradın deyirlər. Yox, bunu mənə maraqlıdır ki, bax, nə ağıldan bunlara pul göndərirlər, nə ağıldan. Bunlara pul göndərənlər ölkədə petxluğun daha da yayğınlaşması, TikTok-da ancaq. Çoxsu mənə belə yazır, çoxsu deyəndə bir 20 nəfər video silmişəm, belə bir şey yazır. Sən siyasətçisən, TikTok-da nə gəzirsən? Fikir ver, ha. Mənə yazırlar, sən siyasətçisən, TikTok-da nə gəzirsən? Bütün dünyada TikTok-u, siyasət harada, bax, Türkiyə harada bir hadisə olanda hamı TikTok-a girir ki, kimlərsə paylaşırdı. Yəni siyasət və yaxud hansısa hadisələr, hansısa terror, təxribat, hamı TikTok-da axtarır bilinci. Ancaq bunlar Azərbaycanda elə bilirlər ki, TikTok ancaq pozunxanadır, ancaq TikTok-da petxular danışa bilər. Necə ki, Avropada ən şərəfli adamlar var ki, hamısı oteldə çalışır. Öz aramızda Azərbaycanda oteldə çalışana hamı qəhbə kimi baxır. Hamı qəhbədə oteldə. Oteldədirsə, orada işləyirsə deməli qəhbədə. Eləmə? Ancaq Avropada oteldə işləyən tərbiyəli adamlar, ən mədəni adamlar işləyir oteldə. Avropa olmasın, vabşəm, post-sovet məkanında çox ölkələr var. Ermənistan özü, Gürcistan özü, Rusiya, Rusiyada da hətta, əsas Belarusiya. Biz də ancaq otel deyiləndə qəhbəxanaya da düşür. Çünki otellərin hamısı İlham Əliyev, Mehriban Əliyev, onun da hamısında da bazlıq gedir. Buna baxın, maraqlı nədir burada? Pulum yoxdur. O qayasın ilimini. Maraqlı odur ki, görün, bunlara nə addan pul gəlir? Qazilərə pul... Görsən, mənə deyilər, at kartını, Muradın deyiləm, pulum var, qaqa, sağ ol. Bu dəstəkçi deyil, at kartını, mən pul at eləmiyor, qaqa, varımdır, sağ ol. Görürsün. Deyil, deyiləm, mənə dəstək olursam. Bəsdir. Sənin dilin var, mənim də dilim var. Camatı çürəyə qulandır, nə yemir? İndənə kimi hədiyə nə? Görürsün, dəyərli həmvətənlər. Bu bir insanın özəlliyi ola, bir yaxşı oxuya deyək. Deyək ki, bu insan yaxşı oxuyandır. Deyək ki, ya bu insan həkimdir, ya deyək ki, bu insan təbii yollarla kimlərsə malicə eləməyi bacarır. Ya deyək ki, bu insan ən azından bir fala baxandır, fala baxır, kart açır, ona görə maraq cəlb eləyib. Ya deyək ki, bu insan bir neysə, bir balıq mı tutur, bir maraqlıdır da balıqçılar izləyir. Yəni, ya bir ağıllı it, ağıllı pişik olar, nəmin? Bunu nəyə görə baxır? İnsan nəyə görə baxır? Nəyə görə? Bir insanın müsbət keyfiyyəti. O birisi ləman boşanıbdır, orada oturub ancaq ərinlə necə qayrışmağından danışır, dalaşmağından danışır, boşanmağı təbliğ eləyir. Bu birisi də çıxıb ancaq gələcəm, gedəcəm, nə bilim, qabağına cücənin budunu qoyur, nə bilim, antilikot qoyur, yeməkdən məşğuldur. Nəyə baxırsa, nə üçün, nəyə baxırsa? Bu dəli xanadır, vallahi bu millətin başı qarabdır. Ona görə bax, Şəbnəm Tozludur, nədir o birisi qızdan, bir-birini yiyirlər.
Gündəmi zəbt ediblər, bütün aləmi zəbt ediblər. Bu qədər xalqı alçaldıblar, bu qədər xalqı necə deyərlər? Buna bax buna, hələ bir buna bax, hələ buna bax. Şəbnəm xor tovuzlu. Burada belli, Şəbnəm xoruzlu, xor, xoruz deyir, sonra bir tovuzlu deyir. Buna bax deyir. Atdığım addım, bunun, heç düzgün addım olmadı. Bunun danışına fikir verin siz Allah, buna bax. Şəbnəm xor tovuzlu, bu dəfə atdığın addım, heç düzgün addım olmadı. Bu dəfə səni hikmətlə qutara bilməyəcək mənim. Deməli, bunlar şov yaradıblar. Dalda deyirlərə sabah belə məzələnək, belə, bu sücün belə məzələnək. Şov yaratmasalar da ikisi də Vilayət Eyvazovun ağzına verən adamdır. İndi Şəbnəm də Vilayətə əmizdiribdir mıtığını, bu da əmizdiribdir. Sadəcə Şəbnəm biraz qapalı, etibarlı olduğundan dolayı Ramiz Zeynalovun və Vilayət Eyvazovun bir neçə generalların əmlakını Türkiyədə və dünyanın bir çox ölkələrində öz adamlarının adına saldırıbdır. Yəni pullarını fırlayır da. Siz baxın, Ramiz Mehdi, Aygün Kazımova Ramiz Mehdiyin pulunu fırlayırdı. Baxın, hökumət Rusiya savaşından sonra, keçən il idi də, keçən il yayda Aygün Kazımova gəldi, nəm 70 dənə şəhərdə konsert verdi Almaniyada, 70 şəhərdə. Niyə elədi bunu? Axı, sual verirəm sizə, niyə elədi bunu? Çünki, nədir o, Aygün Kazımova Ramiz Mehdiyevin adamıdır. Ramiz Mehdiyev onunla çox sevişir, yalaşır, nə qarırız bilə. Yəni, Ramiz Mehdi sabah hökumət dəyişəcək, xırtdəyindən tutacaq ki, Ramiz, bu pulu hardan alırsan? Deyəcək, mənim deyil, Aygünündür. Aygün oxuyub qazanmışıq, bir yerdə idik. Biz bir adamıyıq. Hədə yapışacaqsan, Aygün, sən oxumağınla bu boyda milyardları qazanamazsan, bu boyda milyardları necə qazanmışsan? Deyəcək, nə danışırsan mən? Almaniyada 72 dənə şəhərdə konsert verdim. Halbuki o konsertlərin əksəriyyəti pulsuz oldu. Kafelərdə o bar qızları kim oxuyubdu. Əksəriyyəti pulsuz idi, hamısı pulsuz idi o konsertlərin. Amma indi sabah deyəcək ki, mən hər bir adamdan biletin qiyməti məsələn deyəcək 500 euro idi. 500 euro idi. Ona görə bu boyda əmlakı bununla əldə eləmişəm. Çirki pulları yümək gedir. Bəli. İndi bu Şəbnəm. Şəbnəmin holdingləri olduğunu bilirsiniz mi? Şəbnəmin Rusiyada, Ərəb ölkələrində, Türkiyədə çoxsaylı şirkətlərin olduğunu bilirsiniz mi? Holdingləri var ya, holdingi. İnan Allaha, hamısını əllən alacağım, xalqa verəcəm. O xalqın malıdır. Onlar ancaq oxumaqlarından gələn puldan ancaq götlərini, başlarını, axranalarını, o bərbəzəklərini zorla ödəyə bilərlər. Uzaqbaşı bir ev, vəssalam. Hamısı əllən alıb verilməlidir xalqa. Xalq batır. Bütün o oxuyanlar var, o səhnəyə çıxanlar. Hamısının arxasında generallar, güc nazirləri, onların balaları durur. Bəli, burada biri də yazır. Deyə bilərsiniz, Qabil, şov belə getdi, şov belə gəldi. Bunlardan bizə nə, bunlara niyə baş qoşursan? Ay, qardaş, yeganə, bu şov əhlidir ki, bizim dərimizi soyan məmurlar o pulları onlarla yiyirlər. Onlarla yiyirlər. Sənə əlini belə öpdürməyənlər dıllağını vilayətə yalatdırırlar. Bax, məsələ budur. Düşmənimin dostu da mənim düşmənimdir prinsipini. Hələ siz başa düşmürsünüzmü? Siz bilmirsiniz, burada ağzımla deyirəm ki, ay millət, Ramiz Zeynalovun bütün sərvətinin yarısı, Vilayət Eyvazovun sərvətinin bir hissəsi, bundan başqa bəzi məmurların bir hissəsi Şəbnəmin adına, Şəbnəmin qohumlarının adında. Adamların adında. Mehriban Əliyevanın pullarının bir hissəsi Messi'nin adında. Ronaldo'dur, nə bilim o, Diego'dur. Bunlar dəlidirlər mi? Bunlar dəlidirlər mi gedib İngiltərədə futbol klubu alırlar? Sabah indi futbolçudan yapışasan yaxasından deyəcək, dünya səviyyəli futbolçuyam, bu milyardlar mənimdir. Amma halbuki Mehribanındır.
Futbolçunun adını çəksən, futbolçuna niyə danışırsan? Xoşqədəmin adını çəksən, Xoşqədəmə. Xoşqədəm birbaşa vilayət Eyvaz olan işləyir. Görürsən, bircə mahnı söhbəti var, ha, bircə mahnı. Bir-birini yiyirlər. Ya gerçək, ya şov düzəldiblər. Bütün ölkəni gündəmi zəbt ediblər. Şəbnəm Xoruzlu deyir. Düz deyir də, sən Xoruzların çoxdur da. Bu o demək deyil ki, Şəbnəm Tovuzlu yox, Tovuzlara Xoruzlu deyir. Yox, deyib Şəbnəm Xoruzlu. Xoruzu var da, neçə Xoruzu var? Halal ərini attı, getdi şeyxə, Şəmkirliyə, şeyxə. Bir qancıq qadındır ki, o Şəbnəm. Bir qancıqdır ki. Bir qancıqdır ki. Nə danışırsınız? Son zamanlarda başlayıblar xeyriyyəçiliyə. Gedirlər bir dənə hədiyə alırlar, ya bir 5 manat, 10 manat pul verirlər, ya kimsə xəstəsini müalicəyə göndərir, çəkib efirə verirlər. Son zamanlar. Dərinizi soyacam sizin. Nə danışırsınız? Birbaşa. Bəli, görmürsən hələ o birisi. Tovuzdan olan nədir o? Nədir o? Göt qurduna oxşayan. Nəydi ona da o? Biri-biri dokuyuyor o. Nəydi o? Tünzalə idi, nə deyən? Tünzalə. İndi-indi soyunur, nənə olub soyunur indi. Cəmalcı geyinməyə başlayır bu soyunmağa. Görmürsən Aytacı, Aytac Tozdunu. Deyir, 5 dəfə popu əməliyyatına girmişəm, 5 dəfə. 5 dəfə popu əməliyyatına girmişəm. Dindən danışma, qardaş, sənin dinlə nə işin var? Qoxalq, qoyun qalsın. Hansısa müğənnilərdən danışma, ilhamdan danış, ilhamdan danış. Elə zaten hər vaxt ilhamla danışırıq. Ancaq siz bilin ki, o müğənnilər hamısı milyarderdir. Siz bilin ki, onlar sizə yuxarıdan aşağı baxırlar. Siz bilin ki, onlar xalqın istənməyən xalq artistləridir, əməkdar artistləridir. Siz bilin ki, sənin qanını içən məmurlar onları bağ evinə gətirərək, oxudaraq, özlərini masaj elətdirərək, onlarla yatağa girərək özlərinin stresini atırlar. Yəni, məni qayırır, mənim xalqımı qayırır, vilayət kimi adamlar, vilayətin generalları Şəbnəm onların stresini çıxardır bədənindən. Vəfa onların stresini çıxardır bədənindən. Bəs mənim düşmənimin bədənindən o stresi çıxardan mənim hədəfimdə olmayacaqmı? Bütün müğənnilərin var-yoxunu donbaldacaqam. 1-2-3 dənə yaxşılarından xaric. Hamzının var-yoxunu donbaldacaqam. Hamzı milyonçudur. Bir dənə siyasi məhbusa kömək eləyiblərmi? Hər şey əlindən alınacaq. Manaf Ağayev daxil. Bütün müğənnilərin. Hər şey əlindən alınacaq. Vəssalam. Bir dənə ev. Vəssalam. Axrana, maxrana, maşınlar. Hamısı alınacaq əlindən. Niyamədin kimi adamın mən niyə əlindən almalıyam? Niyamədin kimi. Musayı oxuyub oxusun da ək. Kimə verdi, kimin evini yıxdı, kimin arvada sataşdı, kimin eyni barmaqladı, kimlə yatağa girdi. Olsun, niyamədin mənim nəyimə lazım. Dəyərli vətənlərim, bu da inşallah çox gözəl. Tək qərar verməyəcəm, əlbəttə xalq qərar. Bu da mən deyəndə ki, Türkiyədə zəlzələdə ölənlərin sayı 300 mindir, o civardadır. İnanmırdınız. Hani Erdoğan deyirdi 50 min, sonradan 80 minə qaldırdılar. Ala indi də baxın 130 min. Kim deyir? Birbaşa bakan deyir. Ala baxaq. Candaş Bey, 130 bin canımız gitmiş ya. Ve 11 ilde bakın deprem oldu. İstanbul 11 ile yetişir. Ama Allah göstermesin, İstanbul'da bir şey olursa ülke gider. Bayrak gider. Devlet kalmaz. Erdoğan onu da eləyəcək. İstanbulda zəlzələni de eləyəcək Erdoğan darıxmayın. Bax, gördünüz, bakan özü dedi ki, özü dedi ki, 130 min zəlzələdə adam öldü. Bə niyə Erdoğan cəmatı alladırdı? Bax ki, 130 da deyil, biraz da çox. 300 min civarında. Buna bax, İranın yeni prezidenti. Hani Pezevençiyandı, neydi ona? Pezeşiyan. İranın yeni prezidenti ay türküymüş, türküymüş. Deməli, dilində, əməlində türkəm, bax, dedisə türkəm, bir, o, Amerikada prezidentlər gəlir,
Geri bu sahəni düzəldəcəm. Bilin ki, o sahə batacaq. Yəni bu pezeşkiyən gəldi, dedi ha türkəm. Bilin ki, dildə türk sevgisini aşılayan adam əməldə türkü qayıracaq. Əməldə türkü qayıracaq. Bir adamın pezeşkiyən olar familiyası. Yəni buna arxan bir dəqiqə gəlin bir dəqiqə. Dostlar bir dəqiqə, bir dəqiqə. Bəyənin də paylaşın. Bəyənin vətənlərin bəyənin paylaşın. Bəyənin paylaşın gəlirəm. Hamısı oydu. Bəyənin vətənlərin bəyənin paylaşın gəldik. Bircə dəqiqə, bircə dəqiqə dostlar. Görürsünüz, adam birinci səfərini, türksən, birinci səfərini niyə Türkiyəyə eləmədin? Birinci səfərini niyə Azərbaycana eləmədin? Hani sən deyirsən Azərbaycan Türkiyə? Və niyə birinci səfərini sən şeyə elədin? İraka elədin, İraka. Dəyərli soydaşlarım, mənə bax, Qabilin videolarına baxayım. Qabilin videoları hər yerdə milyonları vurur. Buna bax, Şəkin icra başçısı. Salam taşı, necəsiz? Nə var, nə yox? General Ərxudarov sizin arat edin. Milyonlar çədi. Mən neysə. Mən deyəndə ki, bu Azərbaycan polisinə it də dəymir, inanmırsınız. Bax, hürüyən it, tutan it polisi görəndə necə yumuşalır. Baxın. Gördünüz mü? İt oldu polisten dost oldu. Gördünüz mü? İt polisten dost oldu. Alo. Ay salamün aleyküm güzel insan. Ne tarzı? Sağ ol, buyur, canlı yayındasın. Ne sözünüz, ne sorgatınız var idi? İranın prezidentinden danıştım. Bu öyle seçilen günler düzdü, ben imkan olmadı o bari de diye. O, İranda qabil bil ki, bir nömrəli xalq say ehtimalinə türklərdir, Azərbaycan türkləridir. Bəli. İranda çox qədim dövlət olduğu üçün dövlət kimi qulların siyasəti var. Düzdür, İsrailin qabağında zəif görüşsələr də dünyada bir 5-10 dövlət var ki, onların dövlət siyasəti var. İran görürdü ki, parçalanmağa doğru gedir, parçalanmağa doğru. Ona görə bir nömrəli millətin nümayəndəsin prezident verdi ki, parı bıraxsın, İran qaynamasın. O həmən o Paşinyanlı, Peçişiyanlı nədir? Onun təmiz türk olmağı şübhəlidir. Familiyasında yan sözü var. Ola bilər ki, asimilyasiya olunmuş orada ermənilərdəndir. Türklərin içində vaxtı ilə salınıbdır. Azərbaycanlı özün Azərbaycanı təqdim eləyib, asimilyasiya olunmuş orada yaşayan ermənilərdən ola bilər. Heç vaxt İrandan nə qədər ki, Molla rejimi var, bu sistem var, bu quruluş var, oradan Azərbaycana ancaq ziyan gəlməyəcək, xeyir heç vaxt gəlməyəcək. Qabi, İran dövləti Azərbaycanı öz torpağı hesab eləyib, bizi yalandan dövlət kimi tanıyıb səfir göndərlər. İran dövləti heç var. Azərbaycanı müstəqil dövlət kimi tanıyıb, tanımır və tanımayacaqlar. Necə ki, biz Qarabağı öz ərazimiz bilirdik. İranda neçə əsrlərdir, deyir Ruslar. Ruslar axı Farslar müharibə eləyibdir. İkisi arazdan böyük 1818-22-13-cü ildə. Bizi öz ərazilər hesab edirlər, bizim müstəqil dövləti, müstəqil xalq baxmırlar. İranlar kimin qəlbini asılmır, o rejimə, o sistemə xidmət edir. İran hakimiyyətdə bir nömrəli xalq, Azərbaycan türkləri olduğu üçün parı bıraqlar ki, İranın parçalanmasının qarşısını alırsın. Rus imperiyası bu tarixi prosesdir. Ləh gedir, amma proses gedir. Rus imperiyası parçalancıqdır. Yaxın 10-15 ilə parçalanmağın təməli qoyulubdur. Bunun qarşısı ancaq Allah yaradan ala bilər. Yerdə elə bir qüvvə yoxdur ki, Rus imperiyasının dağılmasının qarşısını alsın. Heç nüvə bombaları da ala bilmir ki, mümkün də ölür.
O meşhur cırılıbdır. O cümlədən də İranla çoxsaylı millət yaşır orada. Orada türkmenler, orada kürtler, orada yevreyler, ermeniler, bir nömrəli milleti Azərbaycan türküdür. Bəli, bəli, bəli. O 40-50 milyonluq Azərbaycan xalqını yatdırsınkən nə istəyirsiniz? Prezident sizin adamdır. Sakitliyə doğru gedin, o İranda öz diktatör rejimini həyata keçirdik. İrandan bizə heç vaxt xeyir gəlməyəcək, gələsində dönün nə qədər o sistem var. O cümlədən də, indi bir günlərim o əli şey, qabil, tema birini qoy birinə keçir. Xalq cəbhəsindən bir iki nəfər istifa verib, onun Sevinc Osman qızı dəvət edir, efirə, arzı, yəyə danışır, bağ belə, bostan belə. Bir günlərim təkcə xalq cəbhəsindən 25 nəfər üzvü yazıb, iki nəfərin əvəzinə. Başa düşsən, iki nəfərin əvəzinə. Yəni, bir nəfər gedirsə, 10 nəfər xalq cəbhəsindən üzvü yazılır. Kəsdən mənim dostlarımdan 16 nəfər yazılıbdır xalq cəbhəsindən üzvü. Gəl deyirəm, qurbanla Osman qızını evləndirək, evləndirək. Yaman elə bir-birinə tutur, yaraşırlar, ha? Valla Osman qızı çox belə dəhrən olub, ağzını daşa vurdu, qurban çoxdan vurdu. Yəni, ələnir də qabil, xəlbirdir, ələnir, görürsən, ələndir, ələndir, qurban sevinci də, o abı heç, abı heç şimdə, abı Gürcistan vətəndaşları 20 ildən sonra ortaq. Babam şimarçıya ki, mən də burada varam. Görür ki, müəyyən dərəcə onlar siyasətçi adamlardır. Görür ki, bu rejim getməlidir, gedicikdir, özünə yer axtarlar. Xalq cəbhəsində bunların yeri olmadığına görə, seçkilik orqanlar hamısı zanət olduğuna görə, bunlar xalq cəbhəsinin sadə üzvü ola bilərlər. Onun özlərinə qəbul edəmirlər deyib, hərə bir təşkilat yaradır, bir nə bilim, xalq parlamenti yaradır, müqamət hərəkəti, onlar hamısı boş söhbətdir. Heç bir mənası, məntiq yoxdur orada. Azərbaycanda yenə deyirəm ki, dayağı olmayan, təşkilatı olmayan Avropada kimsə Azərbaycana hakimiyyətə təsir edə bilməz. Mümkün deyil. Avropada yaşayanlar Azərbaycanın təsir necə edə bilər? Mən bunu 4-5 il bundan qabaq demişəm. Oranın mətbuatına çıxış eləməklə, olan televizorlara foto tapmaqla, nə bilim, parlament nümayələrinin görüşməklə bu cür təsir göstərə bilərlər. Azərbaycanda ki, Avropada yaşayanların, bizim qardaşlarımızın, Bakıdakı necə dayaq dəstək təşkilatı yoxdur. İstəyir, Tural Sadıqlığın 10 milyon baxışı olsun, izli olsun, boş söhbətdir. Yəni, 10 milyon hamısı Tural Sadıqlığa baxsa da, nəticə sıfırdır. Elə bir ki, seriala baxıb, deyib yatırlar, boş söhbətdir. Ona görə də, hələlik mən həməşə demişəm ki, Azərbaycanda bir dənə sağlam qüvvə, sağlam təşkil olunur, təşkilat Azərbaycan xalq cəbhəsidir. Bir də yenə təkrar edirəm ki, deyirlər ki, ideya ətrafında birləşməzliyidir, yalan söz. Azərbaycana ideya yoxdur, bilin və bunu hamı qulaqlaması. Azərbaycan sadırı, nüfuz var, lider var. Bir gün də Əli Kərimliyin nüfuzu, onun nə bilim, mədəniyyəti, mərifəti, elmi, ona imkan verir ki, bütün xalq onun ətrafında birləşsin. Yəni, bir günlə hələlik olanımız bizim Əli Kərimlidir. Bir də xalqımız bilsin, 40 deyil, ortaya heç də çıxmırıq ki, ah, bu bitdən çıxdı lider o. Ə, qardaşı, lider institut kimi deyil, oxuyub 10-20 il oxuyub sən alim ola bilsin. Birdən bir alim olmur ki, lider deyilədir, yol gəlir, əziyyət çəkir. Xalqız sevgisini qazanır o lideri. Mən inandırım səni. Bütün məhsuliyyətinə deyirəm, Allahın and için, Əli Kərimli xalq cəbhəsində gedən günü cəbhə yoxdur. Bir mənalı yoxdur, misal, dərbadan dağıldı, boş söhbətdir. Yəni, ideya söhbəti Azərbaycanda yoxdur. Azərbaycanda bir sən baş qarına bağlıdır. Mən 10 maddə sənə əqidəndən döndərlər, 100 maddə sənə əqidəndən döndərlər. Dədivə söhdürürlər, ağıva söhdürürlər. Mənə bax, 500 maddə verilər, qardaşlar söhür, bacısın təkildir. Bu millət bu günlərdir, ac millətdir. Qabi, xalq da bilsin, ac adamdan mərfət qalacaq, etika, estetika tədricən yoxa çıxır. Milyonların içində bir nəfər olur ki, evində ürəyə partlayıb ölür. Onu da bilmək olmaq, nədən öldü, şəxsiyyəti sırışdırmadı. Qalanlar hamısı qarın ağızdır. Ac adamlar, ac canavar, heç də gözləmək. Bu acından ötəri ne üçün gedəcəkdir? Bunu hakimiyyət bilə-bilə bu milləti ac qalavar saxlayıbdır. Bilir özü. Bunu ona görə bilmir. Ona görə bilmir. Sən rahatlığın olsa, sən problemin olmasa, sən ucud
Dünyada başqa şeylər tələb edirsən. Haqdan, ədalətdən, onu, bunu, yaxşı yaşayı tələb edirsən. Amma səni çörəklə boğur ki, bir qarnı doydur, sənin bəsindir və salam. Bir də biz elə bir ölkədə yaşayırıq qabil, bunu hamı bilsin. Bura Qarabağdan bətən Azərbaycan minalanmış bir sahədir. Hər dəqiqə partlayıb içəri girə bilərsən, öldürə bilərlər, maşınla vurarlar, silahla vurarlar, başıma qoyub içir, hər yeri minalanmış sahədir. Azərbaycanla yaşamaq qəhrəmanlıq istəyir. Həqiqətən də Azərbaycan xalqının 70 hərəkət vardır, qəhrəman xalqı ki, minaların üstə yaşayırlar, atomun üstə yaşayırlar. Libay adamın torbası bir saatə tikilir, işverə tikiri iləndir. 50 mafiyyə qapı, polis bölünməsi qapısının altında gəmirir. Ne vurdu, döydü, pul cibindən çıxdı nə işə? Bəli, qolçu ilə 50 mafiyyə getdi, dal ilə gəl, söz salam, şahat subut, getdi sroka. Bir də Azərbaycan qovlu bilsin ki, bizdə polisi çox tənqid edirlər, mən də tənqid edirəm. Amma qabı sən də efirdə deyərsən, dünyada Azərbaycan polisi kimi demokrat polis heç adı yox. Dinən niyə? Ona görə ki, səni heç necəz tutur, amma sən seçim imkanı verir. Qoyur nəşəni, silahı, tankı, topu, hamısı. Kim paj olursun, demokrat istəmirsən, amma seç. Belə polis adı var. Görürsən, demokratik polis var. Sən kişi 5 dənəsi düzüdün, seç. Görürsən, mən necə deyir, tamam. Yəni, bu bir həqiqətdir. Allah, yenə deyirəm, hərdən gez qoşulurlar. Bir də ürəyən partiyə İran barədə çox danışırdım mən. İranla yaxşı adam gözlənmə. Bilirəm, məzlum bizi kimi 40-45 milyon o traktor stadına yığışırıq. Fas, Rus, Erməni, bunlar Türkün düşmanı. O sadə xalq, hə, bəl, onlar bizi istəyirlər. Amma o peşikiyanın nə yüzü bir siyan başıdırsa, bu asimilyasiya olunmuş ermənidir. Tekfam, Türkçokşa familiya götürdü. Para bırakır, para İran dağılmasının qabağını alır. Boş söhbətdir. Bu Azərbaycan işgəlimizdir. Mən sənə deyim, bəlkə bu COP29-da bəhanə edib gəldi, bəlkə inanmıram onunla da gəlsin. Başırsan mı? Onlar bizi dövlət kimi qəbul edirlər. Bizi bir hissələyə qəbul edirlər. Yəni Fars imperiyası. Allah qoysa gediş. Mən bunu 94-cü ildə demişəm. Düzdür, çayxana söhbəti, epir söhbətləri. Mən bunu demişəm, imperiyanın dağılma, dünyada imperiya qalmışıdır. Biz görmüşük, Çinlə dağılacaqdı. Bir növbə Rusiyandı, tarixi prosesi geçişdi, dalı ilə İranlı, dalı ilə Çinlə. Bunlar hamısı dağılacaqdı. Hamısı bir-bir dağılacaqdı. Bunlar da dağdan qalır, bunlar da dağdan texnologiyadır, ağlı başlardır. Texnologiya ağlı başda Avropadadır, İngilislərdədir, yevrilərdədir, vəssalam. Sən qabaq bir dənə sözdür ki, dünya idarə edən İngilislərlə yevrilər dübbət üzrəliysən. Bütün dünyada baş sistemi quran yevrilərdir, bütün baş maliyyədə yevrilər nəzərdə edilir. Ağıl elm də İngilislərdir. Dünyada Amerikanın 340 milyon əhalisi xalqı olmana baxma. 51 dənişlərdir, ona baxma. Amerikada yaşayan Amerikanın quran Avropalılardır. İngilislərdir, İtalyanlardır, Almanlardır, Yunanlardır. Bir növə orada dövlət dili İngilisdirsə, İngilis hələ belə dövlətdir. İngilis çox mədəni millətdir. Dünyada İngilis qədər dünyanı işgal edən bir millət olmayıbdır. Amma harada işgal edib çıxıbsa, tez də çıxıb. Orada mədəniyyət qoyubdur, orada sivilizasiya qoyub, orada elm qoyubdur. Rus işgal girdiyi yerdən qanla çıxıb, dağıdır çıxıbdı. Ona görə Rusun sonudur. Rus Moskvadan, Leningraddan, bir dəki Moskvadan ibarət olmuşuzdur. Məsələm, prosesi gedir, tələsmə, Allah qoysa cavab. Qabir, mən dediklərim bu qədər, sağ ol, sənə şübəziyə çəksən, mən səni qismət olsa Bakıda özün təmtərənə qarşılayacağım, Allah qoysa. Sağ ol, sağ ol, var, sağ ol. Dəyərlə vətənlərim, dəyərli soydaşlarım, aqsaqqal danışdı. Alo, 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 zəng eləmsən, niyə danışmırsan? Ha?
Sürtür. Değerli soydaşlarım, getdik. Bunu haranı açırsan Ramazan deyirlər. Almanya'dan bu döner məsələsini də Almanlar yaxşı elədi. Değerli soydaşlarım, getdik. Anı bu. Alo. Alo. Hər vaxtın xeyir. Sağ ol, sağ ol. Çox adam dəqiqləşdirir mənəm məlumat atmağa, nə bilim nəyəsə. Getdik xəbərlərimizə, əziz vətənlərim, dəyərli soydaşlarım. Baxaq görək burada nədən söhbət gedir. Xalq acından qırılır. Necə ət yeməyimiz yadımıza gəlir ki, axırıncı önünə bax, ət yemişik. Mən almıram, pulu yoxdur. Bəlkə əzin də bir dəfə bir tövqdan, qanaddan, buddan belə. Aldığınız 3 kilo ət bir ay boyunca sizə bəs edirmi? O, xeyr. 3 kilo. Ailədə neçə? İlham Əliyev hamımızın əvəzinə ət yiyir də. Fərsiz. 5 dəfə. Aldığınız bu 3 kilo 5 dəfər ailəyə bəs edirmi? Əlbəttə yox. Alıram 2 kilo, 3 kilo dəyənmərəm ki, az bir alamam da alırıq da. 2 kilo, 3 kilo ondan bir şey götürür. Bəs ailədə neçə fərsiz? 6 nəfər. Aldığınız bu 2-3 kilo sizə bir ay boyunca bəs edir mi? Bir kilo elə mən elə tək yərim. Bir kilo deyir. Bir boyunca neçə kilo ət alırsınız? Yatıma gəlmiş. Heç bir kilo da almıram. Tuğ almam. Heç atmıram. Heç atmıram. Bəs ailədə neçə ətərsiniz? Ailədə bir ətərsiniz. Ümumiyyətlə neçə aydan bir ət alırsınız? 2 ay, 2 aydan, 3 aydan. 2 kilo. Bəli. Bəs ailədə neçə ətərsiniz? 4 nəfər. Bəs bu sizə bir ay boyunca bəs edir mi? Alınacaq ki, bəs edir. Hal-hazırda alış necədir? Müştəri bolluğu varmı? Yoxsa əksinə? Yəni, ümumiyyətlə alış necədir? Bugünkü gün alış əvvəlki günlərə nisbətən, yəni son bir ay bundan qabağa nisbətən alış biraz zəifdir. Mən müştəriyə işləyirəm. Məsələn, müştəri sayı çoxdur. Yəni, gün ərzində məsələn 30 dənə, 40 dənə müştəri yola salmaq olar, amma müştərinin aldığı ət, yəni əvvəlki illərə nisbətən azdır. Məsələn, mən əvvəl 30 manat, 40 manat verəndə 3-4 kilo ət alırdı, amma indi məsələn kilo yarım, 3 kilo ilə müştəri, yəni məsul olur ki, yəni mayədər çox bahadır. Onu ilə kilo yarım, 3 kilo da artıq yəni ala bilmir. Xalq ət yemir, deyilən vətən. Gəl, indi biraz ətdən danışaq. Ay kişilər, ət nə deməkdir ət? Bəzi eşşək uşağı, eşşək bilmirəm kimdir deyən ki, ət insanı qocaldır. Pox yiyir onu deyən böyüyünün ağzından. Pox yiyir onu deyən sizdən bizdən başqa böyüyünün ağzından. Ət ən güclü protein ətdədir. Ətdə. Ət yiyən adam ömrü də uzun olur, boyu da uzun olur, ağlı da yaxşı işləyir, hormonları, bədən, hər şeyə xeyirdir. Bəs deyəcəz çörək, verməşil makaron. Verməşil makaron, çörək adamın anasını ağladır. Adamın anasını ağladır. Baxın, hansı millət ki çox çörək yiyir, o millət şpanguled olur. Balaca-balaca olur. Deyəcəz qabil, yox. Bəs Çinlilər, Yaponlar biraz, onlar irqi elədi. Onların irqi elədi. Onların ət əzladı, onların ət yeməsə o da lap balaca olacaq. Onların irqi elədi. Qaldı ki, Almanlara baxın, İngilislərə, Fransızlara, Avropa, Amerika ölkələrinə baxın. Burada demək olar ki, çörək az yeyilir. Çörək az yeyilir. Demək olar ki, yeyilmir. Yeyilsə də bir gündə, səhərdən axşama bir Alman bir dilim çörək yeyə ya yeməyə? Bir dilim çörək. Ancaq bunlar üstünlük verir qartovamı, ətəmi, başqa-başqa qidalara üstünlük verir. Yenə deyirəm, dəyərləmətən, protein ətdədir, qırmızı ətdədir. Qırmızı ət yiyən insanların boyu uzun olur, hormonları, hər şey yaxşı inkişaf edir, ömrü də uzun olur.
Amma ət yeməyən adam kasıb ölkələrdə əti əvəz eləyirlər, verməşil, makaron, çörək, çörək yuvanlıq eləyirlər. Və o da adamın anasını mələr qoyur, boy balaca qalır, adam yaxşı inkişaf eləmir, eləmir. Ay qardaş, insana protein lazımdır insan olması üçün, normal insan olması üçün. Protein də ətdədir, ətdə. Makaronda verməşildə yoxdur, çörəkdə yoxdur. Bir mənalı olaraq bunu bilmək lazımdır. Görürsün, ruslar da çörək az yiyir. Ən çox çörək yiyən hansı ölkədir? Ən çox çörək yiyən müsəlman ölkələridir. Müsəlman ölkələri. Çünki ət almağa, başqa şey almağa imkanları yoxdur. Ona görə pomidor da, nə bilim, nə yisə, yumurta da yisə, hər şeyi çörəyə cüz verir. Müsəlman ölkələri. Çin, o biri ölkələrdə də ətə üstünlük vermirlər. Ha, təbii qidalara üstünlük verirlər. Bitkilərə, təbii qidalara. Almaniyada lap əti ucuzdur. Yəni, Almaniyada deyək ki, Almaniyada sən bir ispanaq qovurması eləmək istəyirsən. Ha, Almaniyada düşünürsən. Mən bugün günorta nə edim? Fikirləşirsən, ispanaq qovurması edəcəm. İspanaq qovurması ətdən baha başa gəlir. Neçə dəstə ispanaq almalısan? Neçə dəstə ispanaq almalısan? Heç olmasa bir 4-5 dəstə ispanaq almalısan belədir də dəstə. Belə yekə də olmağın. Amma bir 4-5 nəfər, 4-5 dəstə ispanaq almalısan 4 dəstə. Sən onu qovranda, pişirəndə qovranda, yəni 2 nəfər rahat gembol yiyə bilsin. İndi bunun da yağı var, bunun da soğanı var, bunun da başqa nələrsə var da. Üstəlik, göyərti yiyirsənsə, sən qovurma, çörəyi çox yiyəcəksən. Amma sən bir kilo ət yiyirsənsə, deməli, çörəyi az yiyəcəksən. Bazen ispananın dəstəsi manat yarım 2 manatdır, yəni 2 euro. Bir madəllik evi 2 euro. Həm baha göyərtidir. İnsan əməyinin məhsulu bahadır Almaniyada. Alırsan, 4 dəstə, 5 dəstə alanda gəlir 10 euroya çıxır. Sağını, solunu, soğanını, orasını, burasını da alanda gəlir 12 euroya çıxır. Amma 6 euroya, 7 euroya 1 kilo ət ala bilirsən, yeri gələndə nə demək istəyirəm? Ət ondan ucuzdur. Almaniyada ət ucuzdur. Amma insanlar burada ət məhsullarına da üstə də gəl, ağ ət, qırmızı ət fərq eləmir, üstə də gəl burada təbii məhsullara, o bitki məhsul, mənşəli məhsullara önəm verir almanlar. Ona görə almanlar neçə il yaşayır? Yadınızda da o vaxt qəbirsanlıqdan 5 il bundan qabaq video çəkmişdim, indi yolum düşsə yenə də bir qəbirsanlıqdan çəkəcəm. Kameranı belə fırlaya-fırlaya gedirəm, ən 70 yaşında adam tapmadım ölən. Ölən 70 yaşında adam tapmadım. Hamısı 90, 100, 110, 120 yaşında dünyasını dəyişənlər. Çünki sporuna fikir verir. Bütün almanlar üzgüçülüklə məşğuldur. Bütün almanlar elə bir şəhər yoxdur ki, orada 20-dən çox idman sahəsi olmasın, hovuzu olmasın. Duz-duz su hovuzu ayrı, nə bilim, uşaq üçün ayrı, bəbək üçün ayrı, baby üçün ayrı, yekə, hamısı ayrı-ayrı. Neysə gözəl. Bir dənə Almaniyada tovuz boyda şəhərin 20-30 arası idman kompleksləri var. İnsan fiziki cəhətdən stadionu, nə bilim, onun basketbol, digər golf sahə, hər şey sahəsində, 25-30 dənə. Amma tozda bir dənə, iki dənə sahə ola bilər, ya bir dənə, ya iki dənə. Dəyərli vətənlər. Ona görə, öz də burada, indi gələcəkdə inşallah Azərbaycanda deyil olacaq, burada hansı ailənin pulu 2300 eurodan aşağıdır, o ailə hökumətdən kömək istəyir və hökumət ona kömək eləyir. Uşağı pulsuz gedir, özü pulsuz gedir idmana, devlət təmin edir. Yox, əgər sənin pulun 2300 eurodan yuxarıdırsa özün verirsən haqq hesab. İndi sabah Azərbaycanda deyil olacaq inşallah. Əliyevləri qovaq bu şərəfsiz Əliyevləri. Mən fərq eləmir, mən olmalıyam prezident. Ay ki,
Xalq kimi seçəcək, o da olacaq prezident. Xalq kimi seçəcək, o da olacaq prezident. Uzun sözün qısası, dəyərli həmvətənlərim, burada bir neçə xəbərimizə aydınlıq gətirək. İnsanlarda da səviyyə yoxdur, abay. Çox zəhləri götürürsən, səviyyəsiz insanlardır. Alo, alo. Hər vaxtınız xeyr. Ha. Lavutlardı siz dediğinizi dedi. Bir kişi yaxşı bir söz dedi ki, bir törəmək, Erdoğan deyir, törün bu boktan sağınız olsun. Bir törəmək üçün ət yeməlidir, insan yağ yeməlidir, bal yeməlidir, qaymaq yeməlidir. Bir onlar yemir, sən millətin hardan tapsın, yesin. Qiymətlər çox yüksəkdir, bal. Yağının ildə bir dəfə, 10 ildə, 5 ildə bir dəfə maska aldırmaq yox. Qiymətləri aşağı salmalıdırlar. Qiymətləri aşağı salmalıdır. Çox yüksəkdir. Valla etmək siz rayonlara zəng edin, Gəncə basar, ya olsun Bakı. İldə neçə dəfə alırlar. Bayramdan bayrama o iki dəfə bəlkə də ya, ömrə insanlar var, bəlkə də yastan yasa yedikləridir mal əti, qoyun ətini. O yeməyənlər də var. Türmələrdə 10 il, 15 il ət üzrə möhtac qalıb günahsız məhbuslar var. Bunlardan da danışmaq lazımdır. Bəli, şəxsən mən baxırdım da bizim rayonda olanda insanlar gözlüyü düşə bir aydan sonra olsa məcbur getməlidir o toya. Qohumdur, tanışdır, heç olmasa orada yeyəcək ət qalır. Qabil bəy, qurban sizə, bir şey deyim sizə, deyir 40 gün ət yemə, mal əti, qoyun əti, bu ətlərdən yemə, toyuq əti ət salmır. O sonucuna baxdığına nə olur? Bilirsiniz nə olur? İnsanın qəlbi daşlaşır. Peyğəmbərimiz də buyurubdur ki, ət yeyin, ət yeməkdən qalmayın. İnsanın qəlbi daşlaşır. Xalqımızda da o pofikizm yox, eqoizm demirlər onlar. Sadəcə biganəlik onlandır. Ət yeyənmir, canı yox, ayaq üstə durmağa halı yox. Nə özdə özən günahlaya bilir, nə də bir başqa bir siyasi məhbuslara, nə siyasi problemləri can yandıra bilir. Başqa şüksüz məsələlərdir. Qəlbdə daşlaşır. Bir az da nə deyim, biganəlik yaranır. Mitingə, bu dəqiqə deyin ki, mitingə gedin, körək pulu istəyin, uşaq pulu istəyin. İllərdir uşaq pulu deyib, şöhbədə ortalığa salıblar ki, uşaq pulunu neynək? Nətər yəni neynək? Rusiyada müharibə gedir, Azərbaycandan da yaxşıdır vəziyyətləri, nətər belə olur. Necə belə olur? Bütün dünyada uşaq pulu veriləcəkdir. Neft qaz ölkəsi, qızıl ölkəsi Azərbaycanda verilmir. Evet. Soyunuzun artmağı onlara bəy sərf eləmir. Türk oğullarının soyunun artmağı sərf eləmir. Onlara qırılmağımız, ölkəni tərk eləməyimiz lazımdır. Bunlara lazım deyil Azərbaycanda hərbiçilər vətən qorusu. Bunlara lazım ki, Azərbaycan oğulları hərbidən kütləvi, ərzə yaxsından çıxsınlar Rusiya pazarlarından Türkiyəyə, sezona Türkiyə gəyib orada meyvə tərəvəz yığıb qaydanlar var. Gəncəyə də, Tovuza da, Qazaxı da, hamısı geri elektrik qaydır. Olmur belə şeylər, olur. Naxçıvanın yarısı Türkiyədədir. Nəyə gedir? Körək puluna. Bu tərəf Rusiya, Naxçıvan tərəf Türkiyəyə. Talas qardaşlarım mənim səhvəsə düşməsin, o şəhid, Gəncəli şəhid anamız da var. Qardaşım içəridədir, tərtər hadisələrinin məhbusu. Həmçə deyirdi ki, Əsir Rəhman, get bizim 300 maada Azərbaycanda olunan bazarıda, 50 maada İranda nesalik eylif rahat qayıda bilərsən. Qiymətlər ucuzdur. Qiymətlər ucuzdur ona görə. Talaşlar da məcbur bilə İranın bazarıqı, aylıq bazarıqlarını elə eləyib qaydırlar. İndi sadəcə sərhədlər bağlıdır. İran məsələsən gələndə Azərbaycanda sizin dövlətiniz, xalqın dövləti olsaydı, demokrasiya dövləti olsaydı, İranı bir günə işğalayıb fəth eləyərdik öz torpaqlarımızı. İran cəmaat türkləri, İrandakı Azərbaycanlar bizi gözlür ki, biz ayağa qalxaq oranı fəth eləyək, bizim yazıq millət də onları gözdür. Bir şey də olası deyil. Çünki çox susuruq, biganəlik eləyirik. Hərbiçimizin, qəhrəmanlarımızın qədrini bilmirik. Qəhrəmanlarımızı gözdür, gözlərini yandırsınlar, axsınlar, kəssinlər, doğrasınlar. Qazilərimizin halını bir günə qoyan varmı? Sağ olsunlar, vətən oğulları var. Maddi yardım edirlər qazilərə. Bəs niyə onlar özlərini yandırır? Niyə qazi problemlərini ictimai, sizdən başqa kimdir ictimai? İctimaiyyətdə saxlayan,
gündəmdə saxlayın, bəli, gündəmdə saxlayın. Heç kəs vecdərinə də döyülür. Çünki vətəni qorublar. Çünki erməniyə güllə atıblar. Çünki anamın anaları, bacıları qorublar. Aman verməyiblər. Ana bacı 90-cı illərdəki kimi əllərini silahsız ağzını vurursun. Onların günahı bu Qabil bəy. Sizin də sizi elə 17-də öldürməli idilər tərtər hadisələrində. Bəxtiniz gətirdi indi generallar qorudu. O iki erməni öldürübsən. Sağ Azərbaycanda üzr istəm bəy, çap olmuşsun. Sizin Azərbaycanda bağçınız kəsik tavanda açılmalı idi. Çoxdanım. Bəxtiniz gətirdi. Göydə olan yazı gəldi. Çünki xalqı bilirdi ki, ailədəsiz. Bəli. Sağ ol, çox sağ ol, çox gözəl. Çıxış elədin, çox təşəkkür edirəm. Sağ ol. Sağ ol. Dəyərli mənim, görürsünüz necə savadlı gənclərimiz var, necə savadlı çıxış eləyir, gözəl-gözəl münasibət bildirdi bir neçə məsələyə. Səhiyyədən, səhiyyədən xəbərimiz var Səhiyyə Nazirliyindən. Budur, Padmaskvada yenə yandırdılar, yarmarkanı yandırdılar, baxın. Tad Moskvada böyük, çox böyük yarmarkadır, bax. Yarmarkanı yandırıblar, dəyərlən vətənlərim. Və keçirənmədilər, axıra kimi də yandı. Bundan sonra başqa, deməli, burada Hasan bəy də paylaşıb. Əliyev, Rus. Описали свои компании как спутники. Coral Energy. Когда в прошлом году из-за санкций большинство западных покупателей и грузоотправителей нефти покинули Россию, государственный нефтяной гигант Роснефть полагался на сеть Эйюба, чтобы заменить такие компании, как Трафигура, и обеспечить экспортные потоки. Эйюб даже собрал флот из более чем 80 танкеров для транспортировки российской нефти за границу. Министерство юстиции США в настоящее время расследует действия Эйюба. Coral Energy не бабу Coral Energy не. Мен калдырдым. Биз калдырдым. Бизим команда калдырды. Хәле сиз команданын чөп үзүлөрүн көрмөмүсүңүз. Бизим команда да бабу Coral Energy не ортая чыгарды. Как Трафигура и обеспечить экспортные потоки. Эйюб даже собрал флот из более чем 80 танкеров для транспортировки российской нефти за границу. Министерство юстиции США в настоящее время расследует действия Эйюба, Coral и основателя Coral Тахира Гараева на предмет возможного нарушения санкций против России. Я дозадам бир ай бундан кабак таныштырым Coral Energy. Я дозадам он рэпер Тофик, не блин, Мехрибан. Хамсын па Мехрибанынды бу. RAL отрицает какие-либо текущие отношения с Эйюбом или Nord Axis. В этом году Гараев также продал свой контрольный пакет акций Coral. Тем не менее, Эйюб и Гараев сотрудничали, чтобы заставить Nord Axis приобрести у Трафигура 10% акций крупнейшего российского арктического нефтяного проекта «Восток Ойл» прошлым летом. Это укрепило статус Эйюба как ведущего посредника Роснефти. Затем Эйюб начал раскупать нефтяные танкеры, чтобы противостоять попыткам Запада ограничить цены на российскую нефть. Не, дәлемеде, мен буну демиштим ми сизе? Görürsünüz, biz elə belə demirik. Biz dediyimiz şeylər ortaya çıxır. Bu görə nə deyir? Bu yaman danışır axır vaxtlar. İyrətsizlər var ki, bu Azərbaycan qadınına narkotik vasitə satırlar. Elə hərə yaxşıdır, elə dadlıdır, elə gözəldir. Verin ananızı evinizdə olan, verin bacınızı evinizdə olan, verin həyat yoldaşınıza, verin qızınıza, verin də qoyun sizin ailəniz nəsiniz zəhərlənsin bu zəhərə qalmışlar. Niyə bugün Azərbaycan qadını o gündə olmalıdır küçədə? Heç sizin qeyrətiniz yoxdur. Nə qədər vicdansızsınız, nə qədər əxlaqsızsınız. Bax, bu narkotik vasitələri satanlar əsl kişi fahişələridir. 14-15 yaşında uşaqları bugün narkotikin təsirindən elə vəziyyətə salırlar. O atarıcıya yaraşan bir şey də deyil. Efirdə qarmış eləsin, nəsə desin. Amma deyirəm, Allah elə evinizi başınıza uçursun ki, bugün siz Azərbaycan qadınını bədbəxt edirsiniz. Ötən gün işə gəlirəm, gördüm yolumun üzərində bir qadın, özündən xəbərsizdir bu şüşə deyirlər, patı deyirlər, hər nə deyirlər, kənardan baxan kimi görsən ki, onun təsiri altındadır. Durbiyə dönüb. Durbiyə dönüb, dəyərli vətənlərim, bəli, deməli, keçək buna bax buna, buna bax buna, Petrovoğlu Petrova bax.
insan görürəm ki, acından ölür. Görürəm ki, onun 2 övladı var. 3 övladı var, xəstə atası var, anası var. Hamısı yer yataq xəstəsidir. Göz görür ki, bu insana kömək olunmasa acından öləcək. Ona sosial yardım vermirlər. Niyə vermirlər? Çünki qanunu dəyişmək istəmirlər. O insan onları gözlə görünmür. Arayış gətirilməlidir iş yerində. Bu insanın işi varsa, iş yerində arayış gətirəcəksə, o sənin yardımına neydi? Bu nə qanundur? Və qanun deyir ki, get məşğulluq xidmətinə. O vətəndaş gelir məşğulluq xidmətinə. Məşğulluq xidməti yalandan göndər, onun bir idarəyə bizə orada iş yeri var. O da gedib o iş yerinə, deyirlər ki, iş yoxdur burada. İşləm olun, yazırlar üstünə ki, iş yoxdur və yaxud yana tut geç gəlmiş, sən nədir? O da orada... Ölkənin yardan çox işsizdir. Bu sıfırlandı tədədə. Bu sosial yardım olabilir. Bu cür insanların başına oyla çıxırlar. İnsanların yarıdan çoxu işsizdir, dəyərlən vətənlərim. Buna babu da reklam edir. Cırığı reklam edir. Bax, birinci deyir cırıq. Bax. Bax. Cırıq. Bir yana sən zəhmət olmasa, gördüyünüz kimi bu cırıq var. Dəbdir. Yəni, gördünüz mü? Bu cırıq. Bu birbaşa mesajla verir ki, burada qadın satılır. Bu cırıq deyir. Bir şey verirsin mi? Söz zəhmət olmasa, gördüyünüz kimi bu cırıqlar dəbdir. Yəni, sual verirsiniz ki, şallarda cırıq var, bu dəbdir sadəcə olaraq. İşlənilən ölçülərdə var. Dəyərlə vətənlərim, orada cırıq da var demək istəyirsiniz. Deməli, aya bu nə də? Az TV Ermənistandakı avtobus, aya buna bax, aya bu. Azərbaycanda bu avtobuslardan hələ var imiş, aya Bakıda. Ay qardaş, burada 20 yanvardır, təzədir də, təzə. Bu 20 yanvardır, bax, hələ bu avtobuslardan var imiş Azərbaycanda. Allah, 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 Allah. Bu Alabaş da var mı görəm? Alabaşlardan sonra çıxdı da bunlar. Bu, təzə kadrdır, təzə şəkildir. Körpü də təzədir, elə çoxdan deyil. Ay qardaş, buna bax, hə? Ooo, təzəcə şəkildir, ha? Təzəcə şəkildir, ha, görürsünüzmü? Görür, har avtobusudur bu? Nə bilim, o har avtobusudur. 20 yanvar mikrorayon körpüsüdür də yəqin, oradır. Görün, vəziyyəti necədir? Doğrudan da aləm deyib bir-birinə, Azərbaycanda dəhşət vəziyyət pisləşibdir. Gəlin səhiyyədən bugün danışın, bu səhiyyədən xəbər verin, bir də sabah bunun üzərində başımızı ağrıtmayaq. Çünki sabah xəbərlər çox olacaq. Getdik. Salam, Respublika səhiyyəsində çox acınacaqlı vəziyyət var. Dünyanın heç bir ölkəsində bir sahəni 3 qurum idarə etmir. Amma bizdə Səhiyyə Nazirliyini 3 qurum idarə edir. Səhiyyə Nazirliyi, Təbib, İcbari Tibbi Sığorta. 3 qurum idarə edir bu qurumlar. Hansı qurum, hansı işlə məşğul olması bəlli deyil. Dövlət xəstəxanalarında dövlətin pullarını silmək üçün özəl sektorla müqavilə bağlayaraq xəstəxananın özündə mümkün olan xidmətləri dayandırıblar. Belə ki, bütün xəstəxanalarda laboratoriyalar olsa belə, xəstələrindən götürülən bütün analizlər özəl klinikalara göndərilir. Çünki dövlətin ayırdığı pulu ancaq belə silmək mümkündür. Üstəlik, bu tək laboratoriyalara aid deyil. Xəstəxanaların içində özəl klinikalar gətirib MRT, magnet rezonans, deməli, tomografiya və KT, kompüter tomografiyası cihazları qurub işlədirlər, özəllər gəlib devlətin içində işlədirlər, devlət banisəsinin içində. Niyə dövlətin özündən maaş verdiyi həkimlər bu işi icra etməsinə icazə verilmir? Niyə özəllər göndərirlər, özəllərə göndərirlər analizləri? Və yaxud Səhiyyə Nazirliyi xəstəxanaları idarə edəndə MRT və KT cihazlarının deməli, hangisini alıb xəstəxanalara yerləşdirirdi? İndi mümkün deyilmi? Deməli, hamısını alıb xəstəxanalara yerləşdirirdi əvvəllər o MRT, KT cihazlarını. İndi mümkün deyilmi? Mümkündür, sadəcə olaraq maddi maraqları çərçivəsində bu sistemi qurublar. Xəstələrin müqavilə bağladıqları özəllərin hamısı özlərinə məxsusdur.
Və oradan ciddi məbləğlər özləri üçün geri qayıdır, pul əldə edirlər. Söhbət 50 min, 100 mindən getmir. Ay ərzində 10 milyonlarla puldan gedir. Əlavə olaraq bildirim ki, səhiyyə istər paytaxtda, istərsə də bölgələrdə yaman gündədir. Hələ də işə qəbul xəstəxanalara rüşvət qarşılığında direktorların səlahiyyətlərindədir. Xəstəxana deməli, xəstəxana direktorları hamısı oliqarx həyat tərzi yaşayırlar. Paytaxtda poliklinikalarda xəstəlik vərəqələri, bülletenlər şəhər mərkəzində həftəsi 30-50 periferiyada hərəsi 20-30 manata verilir. Xəstəlik kağızları bu, xəstəlik vərəqəsi. Bay bay bay. Deməli şəhər mərkəzində 30-50 deməli kənarlarda 20-30 manata verilər. Rayonlarda da həmçinin eyni vəziyyətdədir. İşləyən gənc kadrların hamısını təbib çıxardır. Yerinə özləri ilə həmfikir olan yaramaz adamları gətirirlər. Ölkədə icbari tibbi sığorta üçün hər kəsin əmək haqqısından pul tuturlar. İcbari tibbi sığorta üçün hamınızın əmək haqqından pul tutulsa belə, hələ də stomatolojiya xidməti qurulmayıbdır. Dövlət xəstəxanalarında stomatoloqun adicə bir baxışı və bütün xidmətləri ödənişlidir. Qax rayon xəstəxanasını Əhmədzadələrin virus mülkünə çeviriblər və varis mülkünə. Virus kimi hər yeri başına götürən Əhmədzadələrin bu qax xəstəxanaları mülkünə çevrilibdir. Necə ola bilər ki, Əhmədzadə baş həkim idi, rəhmətə getdi, oğlu Əhmədzadə gəldi, baş həkim oldu onun yerinə. Zaqatala xəstəxanasında da cavan bir xanım direktorluq edir. Xəstəxanadan işçilərdən 200 manat pul yığdı. Zaqatalan icra başçısı Əhmədzadə bunu görmürmü? Üstəlik bununla da qalmayaraq Şəki xəstəxanasının direktoru da Əhmədzadələr gətirdi. Gətirib həmin posta əvvəl Zaqatalada direktor olan Məcid doktor idi və indi Şəkidə direktorluq edir. Halbuki respublikada bütün qurumlar deməli ciddi korrupsioner, Məcid doktoru ciddi korrupsioner kimi tanıyır bütün respublikanın səhiyyə işçiləri. Şamaxı xəstəxanasının direktoru uzun illər səhiyyədə düzgün işləməyi ilə seçilən Emin doktoru təbib işdən azad edib, heç bir səbəb olmadan və yerinə yenicə heç vaxtı rəhbər işləməmiş qammaz bir işbazı gətirdilər Şamaxıya baş həkim. Goranboy xəstəxanasının direktoru Rauf Yahyayev bütün günü vətəndaşları təhqir etməklə, söyməklə, rüşvət yığmaqla məşğuldur. Görün nə həddə çatıb ki, vətəndaşlar bezibdir, Goranboy baş həkimini döyüblər. Mingəçevir xəstəxanasında bütün dərmanları çıxardıb apteklərə satırlar. Xəstəxananın pulsuz olası dərmanları apteklərdə satılır. Göygöl xəstəxanasının direktoru Vasif millətə qan uddurur. Tam bir oliqarxdır. Həyətində maşınlar, Bakıda evləri, xəstəxanaları, villaları, aptekləri, hər şeyini satıb, xəstələrin canını alır, hətta həkimlərdən rüşvət alır, yeyir, buğaya dönübdür. Hətta bununla da qalmayaraq yüngül həyat tərzi sürür, bütün medsestraları yatağına, həkimləri yatağına salır. Nə vaxta kimi təbibin rəhbərinin dostları xəstəxanaları talan etməyə davam edəcək. Axı bu sistemi yaratdılar ki, şəffaflıq yaransın. Şəffaflıqla icbari sığorta tərəfindən qurulan sistemi təbib və deməli onun əməkdaşları tam bir korrupsiya bataqlığına mənbəyinə çeviribdir. Dəyərli vətəndaşlar, görürsünüz, səhiyyədən bizə bir izləyicimiz yəqin anlayışdı və o xidmətdən xəbəri olan izləyicidir, belə bir xəbər atdı bizə və mən ona xahiş edirəm ki, buradan daha da dərin xəbərlər atın və sizlərdən də, tamaşaçılardan da xahiş edirəm ki, harada negativ hadisələr varsa çəkin mənə göstərin, mənə atın, göndərin.
Deməli, Türkiyədəki müğənni Bakıda villada konsert verdi, 70 dollar aldı. Baxın, Türkiyədəki müğənni Pətək Dinçöz Bakıda ad günündə konsert verdi. Kim gətirdi o pətəyi, pətənəsini kim dağıtdı? Neynədilər ki, o pətəyi 70 min dollar təkcə pul aldı o villadan. İranda baş verən güclü zəlzələdən görüntülər, İranda zəlzələ deyirlər baş verdi güclü. Mən demişdim, sentyabr, oktyabr ayında dağıdıcı zəlzələ olacaq Azərbaycanda. Ya bu zəlzələdir, ya hələ biz gözləməliyik o zəlzələni. İranda 3 günlük matəm elan edildi. İran gömrük məntəqəsindəki partlayışdan sonra 3 günlük matəm elan edildi. Tasnim məlumat yayıbdı, qeyd edək ki, İranın şərqindəki Cənubi Xorasan əyalətində Təbəz şəhərində deməli şaxtada baş vermiş partlayış nəticəsində ölənlərin sayı 51 nəfərə çatdı. Dəyərli vətənlərim, görək Erdoğan bu gün də matəm elan eləyəcəkmi? Ordumuzun əskəri odlu silahdan atəş nəticəsində öldürülübdü. Müdafiə Nazirliyi en saylı hərbi hissədə hərbi qulluqçumuz əskər Bayramov Musa Səhliyar oğlunun silahından açılmış atəş nəticəsində ölməsi barədə Qubadlı əskərimizi vurub öldürüblər. Ruslar da orada içirlər, piyan olurlar, qoyurlar gülləni bərdananı. 28 may metrosu və dəmir yol vaxtanın ətrafında kaşmar yaşanır. 5 parmaq deyilən ziyarətgahda tualet belə yoxdur, baxın. Su içən yerə baxın, ki, milyonlarla pul yığırlar ildə, baxın. 5 parmaqda bir dənə krant işləyir, baxın. Mən deyəndə bu ziyarətgahlar hamısı bağlanılmalıdır. Deyirsiniz, bu da baba, cəmatı soymaqdan məşğuldurlar, hər şeyi 5 qat baha qiymətlə verirlər, bircə krant işləyir, baxın. Ha, avtobuslar sağlayır, hamını yolurlar burada. Hamını yolurlar, 5 parmaqdır, zadır, bütün ziyarətgahlar qapadılmalıdır. Xalq elmlə məşğul olmalıdır, yaradıcılıqla məşğul olmalıdır. Nədir bu düşmüşsünüz? Pişisi, piri, deşik piri, qoy, nə bilir, nə piri. Hamısı bağlanmalıdır. Bir, iki, üç dənəsi olmalıdır geri zəkalılar üçün. Baba. Əməlli qırırlar. Əməlli qırırlar, ey xalq, indi düzdür. Xalqı qırırlar, xalq səsini çıxardamır. Bir balaca qazilər səsini çıxardır. Bir balaca şəhid ailələr, qazilər səsini çıxardır da biraz elə bir imtiyazlı hesab edirlər özlərini. Mən bəyəxlar bir qazi mənə yazır, bəyəxlar bir qazi yazır mənə. Gün orta saatlarında Qabil bəy veteranam deyir. Qazi də öl, üzr istəyirəm, veteranam deyir. Belimdən zədə almışam, işləyə bilmirəm. İki uşağım acdır, imkanım zəifdir, yoxdur demək, işləyə bilmirəm, yoxdur. Məni qoş yayma, biraz kömək eləsin xalq mənim. Mən dedim, qardaşdır, səni qoşsam, arada bir olur belə hallar, qoşsam, bütün yüzlərlə adam məndən inciyir, məni də qoş deyir, qoşmayanda inciyir. Qoşanda da bütün sistem, yəni biz Əliyevlərə qarşı mübarizə sistemindən biraz uzaqlaşmış oluruq. Nəysə, dedim, ən yaxşı belə olar ki, sən bir video çək, evini, xaladeynikini, uşaqlarını göstər, bir video çək. Biz də bank kartını da üstə yapışdır belə, onu paylaşaq müxtəlif platformalarda. Dedi, yox, ey qabir, dedi. Ya da dedim ki, mənim efirmə çıx, axşamcı yayma çıx. Dedi, yox, nə ilə video çəkmək istəyirəm, nə də sənin yayımına çıxmaq istəyirəm. Bəlkə sən mənim kartımı paylaşasan. Dedim, qüsura baxma, dedim. Elə şey olanmaz. Bu nə demək, yığurmadım, yapmadım, hazırca kökə tapdım. Sən gəl, çıx, danış, ya bir video paylaş. Yox, elə, hazır, sakitə sağa pul göndərəcək cəmat. Ay, qardaş, hamının qapısının ağzında, qonşusunda qazi var, ağır durumda olan var. Hər adam hər adama göndərmir. O günlə gördünüz, ağzı göyçə trollar deyir, Qabil qazilərdən istifadə, öz də ağırlarını özlərinə veriblər. Qabil qazilərdən istifadə edib, pul yığır. Belə söz deyən trollar da oldu. Ona görə mən elə şeydən uzaqam. Qoşul efirə, dərdini de, dərdini de, indi həmən bölgədə səslənək, bir nəfər, beş nəfər sənə kömək eləyən olacaq ya, olmayacaq.
Yoxsa sən gəlmə bir kart göstərim ki, buradan siz canınız. Bu qazi kartıdır. Ya şey kartıdır. Özü özünə sığışdırmır, amma mən onun əvəzinə dilənməyə sığışdırıram özümü. Belə şey olarmı? Düzgün haldırmı bu? Uzun sözün qısası, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, bircə dəqiqə uzun sözün qısası bugün nə səs durdu? Səsdə olun. Bugün Dövlət Sərhəd Xidmətinin rəisi General İlçin Quliyevin doğum günüdür. Allah heç növbəti doğum gününü görməyə deməli göstərməsin buna. Astarada nüvə bombası, bu nədir? Şey, nəvə babasının evini taladı. Astarada nəvə babasının evini taladı. O nə xeyirli evladıymış. Konstitusiya Məhkəməsi parlament seçkilərini təsdiqlədi. Bunu elə yayıblar ki, Konstitusiya Məhkəməsi seçkiləri tanıdı. Bunu elə yayıblar ki, sanki dünyanın məhkəməsi tanıyırmış kimi. Konstitusiya Məhkəməsinə də soxum, Konstitusiya kitabınıza da soxum, sizin prezidentinizə də soxum. Və salam qutardı getdi. Güya ki, bir İlham Əliyevin belə, necə deyərlər, İlham Əliyevin necə, o məhkəmən ilə baş hakim İlham Əliyevin, bu petuğun, nədir o, xalası oğlu, bibisi oğlu deyil. Neysə, dəyərli vətənlərim, dəyərli soydaşlarım, baxa görə, Qoz TV-yə moderator 2 paylaşın. Deməli, bu Qoz TV, Qoz TV linkini deyir, moderatora paylaşın, Elşad bəy deyil. Hə, Elşad bəy yayımdadır. Elşad bəy yayımdadır, indi mən bitirəcəm. Mən bitirəcəm, hamınız gedəcəksiniz Qoz TV-yə, mən indi az qalırdı bitirəcəm, sabah birinci gündə insanları çox yormaq istəmirəm, dəyərli vətənlərim. Bu nə deyə mənə atırdı, bu nədir? Biz də kişilərdən, nə olursa? Məcudə. Bir də kişi qeyrağı ilə danışdan gecə vaxtı, qardaşım. Nəysə, bax, görməyəm atırı. Deməli, minsin Azərbaycan necə? Aydın məsələdir. Çox, bax, həmişə elə efir vaxtı material atırsınız. Çox, mən də onu incələmədən efirə vermək istəmirəm. Deyərlə mədən, bu arada mən nə xəbər aldım? Bu arada Əlin Ağiyev, Balaca Heydərin, yəni əslində eşşək boydadır, amma yekə gəbərmiş Heydər Əliyevdən ayırmaq üçün biz Bala Heydər deyirik. Bala Heydər Əliyevin arvadının yatağına qədər Əlin Ağiyev gedib giribdir. Əlin Ağiyev prezidentin gəlininin yatağını çəkibdir. Əlində bir neçə kaset var, bildiyim qədərindən. Mən bunu iki variantda hesab edirəm. Bir neçə variant ola bilər. Ən əsas variant İlham Əliyev qaçıb getsə, Əlin Ağiyevi, necə deyərlər, xalqın ayaqları altına bada verməmək üçün gəlinin seksini şey eləyiblər, ortaya qoyublar. Yəni, özünü necə deyərlər, qorumaq məqsədindən Eldar Mahmudov necə seks kasetlər əldə elədi? Əlin Ağiyev də özünü qorumaq məqsədindən malını, mülkünü, əmlakını, hər şeyini, sabahla belə pismas hökumətdən qaçıb gəlsələr xaricdə o klubzad alıbdır, nələr alıb Əlin Ağiyev. Yəni, Əlin Ağiyev prezidentin gəlinin seksini çəkməkdə müxtəlif maraqları ola bilər. Həm hökumət sonrası maraqları ola bilər, həm indiki maraqları ola bilər. Yəni, həm Rusiyanın istəyinlə çəkə bilər bunu. Çox bunu çəkə bilər. Yəni, ola bilər gəlinin də əmlakı adına əmlakçılar yatızdırıblar. Çox böyük əmlakçılar var, milyardlıq. Gəlinin seksini çəkiblər ki, sabah birdən ayrılarsan, neynəyərsən, hakimiyyət sonrası o əmlakçıları, özə bir tərəfi Yahudidir, axı, işdiyim qədərlən İzrailin müdafiə nazirini, yoxsa keçmiş müdafiə nazirini, yoxsa nəyinsə qohumudur, dəyərli həmvətənlər. Azərbaycan da zaten bilmir yəqin ki, bilsəydi danışar Azərbaycanla danışardı. Bütün hallarda nəysə, İlham Əliyevin gəlinin seksi var, birbaşa 69, çox biyabırsa seksi var, bir neçə kaset var Əlin Ağiyevdə. Görəm, o kasetlərin hamısı inşallah gələcəkdə Telegram kanallarında yayılacaq, əmin arxain ola bilərsiniz. Uzun sözün qısası, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, Əlin Ağiyev o kasetləri hansı məqsəddən çəkir? Bundan əlavə, Azərbaycanın şimal rayonlarında bilirsiniz ki, vahabilərə qarşı əməliyyat var idi və vahabilərə qarşı əməliyyatı
mən dedim ki, bu çoxdan olmalı idi. Hətta dəstək ifadə elədim. Ancaq dəyərli həmvətənlərim, bu vahabilərdən istifadə edərək 5 rayonda Qax, Zaqatala, Balakən, Qüsar, Quba 5 rayonda, hələ Xaçmazla nəzərə alsaq 6 rayonda şimal bölgəsində xalqı sındırmaqla məşğuldurlar. İnanın Allaha, vahabi olmayan adamlar da şöbə aparırlar. Kim bir balaca sınmamış oğlandırsa, harada əlinə keçdisə, hamını aparıb sındırırlar şimal rayonlarında, dəyərli həmvətənlər. İndi sabah belə bir dini əməliyyat da cənub zonasında keçirilə bilər. Zatən cənub zonasında belə əməliyyatlar Ərçivan daxil çox yerlərdə keçirilib və keçirilməyə davam edir. 4000 nəfər dindarı İran bəhanəsindən salıblar içəridədir. 4000 dindarımız. Və dəyərli əmədələrim, şimal rayonlarında artıq vahabilərin gözünə qataraq qeyrətli oğullarımızı sındırırlar və elə buradan o nəticəyə gəlmək olar ki, bu vahabiləri özləri gətirdilər, Heydər Əliyevin vaxtından gətiriblər, bu vahabilərə bu imkanları özləri tanıdılar. İndi də bunlardan istifadə edərək şimal bölgəsində minlərlə gənci, 10 minlərlə gənci sındırırlar əziz həmvətənlərim və dövlət büdcəsindən bu əməliyyata görə milyonlar, bəlkə də 100 milyonlar silirlər. Uzun sözün qısası, bundan baxıram son zamanlarda Vidadi, Elşad, İlqar bəy, çox bəylər danışır. Amma mən bir aydır danışıram bu şimal zonasındakı əməliyyatlar barəsində. İndi də düşüblər, bu tərəfə düşüblər. Qubadan, Qusardan qismən qutardılar, axtarışlar davam edir. İndi də Qax, Balakən, Zaqatala bölgəsində vahabilərlə döyüşürlər və vəhabilərlə döyüşməyin atəş səslərlə istifadə edərək xalqı qorxudurlar və həmin şimal bölgəsində qeyrətli oğulları da şərrəməklə məşğuldurlar. Əlin Ağıyev eləyir, o arvadı Qəhbə Əlin Ağıyev, o göt oğlu göt Əlin Ağıyev eləyir, o göt oğlu göt Əlin Ağıyevin anasını ağlar qoyacaq, narahat olmayın. Sağ olun, sabah birinci gündür çox əziyyət vermirəm, sabah gözəl xəbərlər olacaq, 2-3 gündür sensasiyalı xəbərlər, ümumiyyətcə bir 4 gündür sensasiyalı xəbərlər yoxdur. Böyük xəbərlər, ki, Ukrayna cəbhəsində də elə sarsıdıcı xəbərlər yoxdur. 4-5 gün bundan qabaq o ən böyük bazanın partlaması, müəyyən əməliyyatlar, müəyyən söhbətlər oldu. Ancaq 4 gündür harca durğunluqdur, amma sabahdan canlanma olacaq, 100% arxayın ola bilərsiniz, əmin ola bilərsiniz. Sağ olun, salamat qalın, əziz həmvətənlərim. Sağ olun, salamat qalın. Sabah gözəl yayımla sizin xidmətinizdə olacağam.